Baş sponsor Batı Göz Klinikası. Hususi sponsor Medera Hospital. Sponsorlar: Uzman Urolog Bahtiyar Hüseynov, Zob Hekimi Xəqani Həsənov, Gence İstanbul Genetics Klinikası, Ayten Sonsuzluq Mərkəzi, Regenerativ Tip Kök Hüceyrə Mütəxəssisi Ayten Aliyeva, Travmatolog Ortoped Cərrah Mahmud Bilir, Nömrə 1 Psixologiya Mərkəzi, Beynəlxalq Təhsil Mərkəzi və Quba Şah Taxtruskavetsin sponsorluğu ilə Səni Axtarıram başlayır. Gülnarənin qızıyam deyib studiyaya gəldi. Özü məni zibilliyə tullamaq istəyib. Aləm bir-birinə dəydi. Atmamışam ki, peşman da deyiləm. Mən ona sahib çıxmaq istəmirəm. Qadın da deməli ayaqlamaq istəyirsən sən onu. İlahə Gülnarənin qızıdırmı? Qızınızamsa da mən bundan şəxsən utanıram. Nə olayım, söhəş edəmsən. İmtina kağızı buradadır, orada hər şey yazılıbdır. Birazdan Səni Axtarıram da. Ana tərəfindən uşaq evinin qarşısına atılan 3 uşaq. Dedi ki, durun burada, gəlcəm tez. Getdi, maşına mindi, getdi. Xoşqədəm Hidayət qızı həmin ananın axtarışına çıxdı. İlahi, necə anadır, necə qadındır. Birazdan Səni Axtarıram da. Salam, xoş gördüyə tamaşaçılar, hər kəsi salamlayıram. Cüməniz mübarək olsun. Xeyirli uğur. Ay Allah, bugün nə qədər? Yəqin intiqam həyatımda. İndi bir nəfər gəlib onların qızıl brilyantlarını mənlə əməkdaşlıq eləmək istəyirlər. Bugün mənə belə, bu belə deyək, komplekt deyim də. Hə, komplekti taxıb Blizz Diamond. Mən də uça-uça gəlirəm. Birdən yadıma düşdü ki, qulağımdakı başqasına aiddir. Yıxılaram, eləyərəm. Onlar yəni bunu geri götürərlər ki, sizdə. Niyə götürməsə, sən bilirsən. Nəysə, ona görə qulağımda brilyantlar, qızıllar, belə məni Blizz Diamond'a məxsusdur. Mənim deyil, onlar bizim təşkilati dəstəkçilərimiz. İllərlə siz qəbul etməmişdiniz. Yox, amma neçə illər təklif edirlər. Əzim, Qurban Bayramı gəlir də qarşıdan. Bir çoxları oğlanları üçün gedəcəklər qız evinin qapısına. Düz deyil, qoy getsinlər, gözəl, keyfiyyətli brilyantlar, qızılları alsınlar. Haradan Blizz Diamond, haradan Moskva Mermanında yerləşir. Nəysə, keçə indi digər məsələ, alqışlardan elə bildim onlar da. Ay, hamınızı salamlayıram. Ay Gülnarə, DNA testi verildi bugün. DNA testi getdi. Bu qadın da elə bir TQDK-yə işə düzəlib. Hər necə? Hər il gəldi imtihan verir, gelir. Necə? Bu qadın da deyirəm elə bir hər il gəldi imtihan verir, gelir. Yadımdadır, bir dənə də uşaqla bağlı. Həmin qadın deyil. Hə, o deyirəm bir jügulinin pulu diş məsələsi. Bəli, bəli. Həmin qadın da düz xatırlamışam. Deyirəm yəni elə bir hər il gəldi imtihan verir, gelir də yəni. Belə bir vəziyyət. Səndən də sözlər çıxıram, indi qaldım. Buyur, necə bax. O nə dedi ki, siz onu alqışlamağa başladınız ki, birinci, ikinci də ki, hər il bizlərdə qırışqa döyülək, gələk bir də camadı Allah da. İmtihan deyirəm, verir də yəni. Mən də sənə sualını cavab verirəm ki, mən də sadəcə sualını cavab verirəm ki, bu Allahın işidir üç dənəsi. Bundan da ayrı mən sizi burada gəlib təzirəm, burada qışqaram qanım Allah da söyləm. Bəziləri kimi Allah da söyləm. Bəzi yalanın ifadə verəsi deyiləm. Zəhmət olmasa, xaş eləm artıq dərəcədə. Gülnarə xanım, mən sənə sual verirəm ki, mən gəlib də, bunu hər ilə burada başqaları kimi Allah da söyləm, nədə yalan ifadə verəsi deyiləm. Mən də bir sözlü sualını cavab verirəm. Deyirəm ki, biz keçən ilə elə bilirdik, axırıncısıdır. Amma bu ildə indi kim bilir ki, axırıncısıdır yoxsa? Elə bunu... Görəm bir dəfə qaldım. Xaş eləm artıq dərəcədə sançmağa başlama, nə olar? Keçən ildə yay vaxtı idi, imtihan edəcəsində. Mən deyənə testdən sorunam, mən heç kəsə cavab verəsdəyirəm. İmtihan onu deyirəm, də test. Heç kəsə cavab verəsdəyirəm. DNA testi. Xoşqanım xanım, artıq dərəcədə xaş eləm ki, burada gələnlər, mənə hörmət qoyurlarsa,
Hopşu yuxa tamaşaçılı zatlı qarşıcaqlı. Mənə fərq eləmir kim oğlu olsun. Mənim deməyim budur ki, mənə örmət qadın kimi qoyularsa, hər kəs öz gəlirsə, öz işinə məşğul olsun. Yəni, deyirsiniz ki, tamaşaçı, siz oturun yerinizdə, siz oturun yerinizdə, heç kəs heç kəsin beynini yiməsin. Aydındır da, DNA testi verdi Gülnara və bu arada qeyd edilir ki, İlahə artıq üzünün görsənməsini istəyir İlahə. Çünki artıq gizlədiləcək heç bir şey yoxdur. Ailə çox yaxşılıq edib, baxıb Gülnarənin də, üzr istəyirəm, İlahənin də kimdənsə gizlənəcəyi və utanacağı heç bir şey olmadığına görə bugünkü DNA testindən sonra bu qərara gəldi. Dünya gözəli bir qadın, əxlaqlı, tərbiyəli, namuslu, bax, bu şəkildə bir övlad böyüdür. Mən sizi alqışlayıram, Dilara xanım. Bu alqışlar sizin üçündür, sizin kimi analar üçündür, sizin kimi başqalarının övladlarını götürüb analıq edən, anaların analıq edə bilmədiyi övladlara, analıq edən qadınlara alqışlayıram. Halal olsun sizə. Siz örnəksiniz. Siz övladlarını atan analar baxsın sizə. Üzr istəyirəm ifadəmə görə. Yox, deməyəcəyəm onu. Deyəcəydim yerə girsin. Girsin də. Vallahi da. Uşağın analar bir də girsin yerə. Necə? Övladlarını atan analar girsin. Mən atmışam, sən mən girim. Yox, sizlik deyil də. Yəni, mən özümü də ifadəyə qatıram. Mən də bu kəlməyə qatıram ki, Xoşqədəm xanım, mənim. Yox, sən atmamısan, sən əlindən alıblar, sən atmamısan. Zaten Xoşqədəm xanım, Gülnarə xanımın heç birimiz burada tənqid eləyəndə, ürək olsun, əxlaqı ilə bağlı tənqid eləmirik. Onun atdığı hərəkətlərə... Bilmirəm o mənədir, niyə Gülnarə xanım? Çatıra bilmirəm ki, qurbanım sizə, mənlik bu... Yaxşı, aydın, icazə verin qonaqlarımı təqdim eləyim. Manşet Az xəbər portalının rəhbəri Əli Vəliyev studiyamızdadır. Bizim dəyərlimiz fəlsəfə doktoru Günay Məmmədbəyli studiyamızdadır. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təhsil eksperti Ramal Şəmşədli studiyamızdadır. Profesor neyrocərrah Əl Osman Qədimbəyli studiyamızdadır. Psixoterapevt Elmir Əkbər studiyamızdadır. Həmkarım İntiqam Valihoğlu studiyamızdadır. Nömrə 1 Psixologiya Mərkəzinin dəyərli psixoloqu, ölkənin bir nömrəli psixologiya mərkəzinin seçilmiş psixologlarla Səbinə Bəşirzadə studiyamızdadır. Hər biriniz xoş gəlmişsiniz və dünən burada bu məktubu oxudum. Bu məktub uşaq, yəni İlahə, Dilara xanıma verilərkən yazılıbdır. Yəni uşaqdan imtina edilərkən yazılan bir məktubdur və bunu Gülnarə yazıbdı. Gülnarə, mən sən Gülnarədən danışmıram. Burada Gülnarə həmən mikrofonu aldı, start vəziyyətində dayandı. Cavab hazırdır. Bir dəqiqə, bir dəqiqə. Abi, imkan ver, mən də danışım. Familiar. Bir dəqiqə, bir saniyə, gözlə. Gözlə. Böyük sirrlər var, Gülnarə. Sən səbirli ol, mən hələ burada gör nələrə açıqlayacağım. Bu, bir sən tək həyatına bağlanmayacaq. Çox həyatlara bağlanacaq, oldu mu? Səbirli ol. 25 iyun 99-cu il. Çox maraqlıdır. Buradakı sonuncu cümlə mənim diqqətimi çəkmişdi ki, mətinlə tanış oldum, öz imzamla yazıram. Dünən Gülnarə imza çəkdi burada. İmza eyni idi. Hər ikisinin imzası eyni idi. O DNA-nın görüntülər, DNA verərkən görüntülər. İlahə, öncə Dilara xanıma sual vermək istəyirəm. Dilara xanım, zəhmət olunsa mikrofonu götürün. Gülnara xanımın dərdini anlayırsınız. Düzün deyim mənə. Və
Verin bana, mikrofonu verin siz. Aha. Anlayıram hırsanımı. Belki cavan edeyim. Mikrofonu yakın ve hündürden danır. Mikrofon verin bura. Samire, mikrofon verin. Aha. Mikrofona toxunmayın, yakın tutun sadece. Anlayın. Necə? Başa düşürüm onu. Cavan, biraz hündürden. Cavan edeyim, başa düşürüm de. Ne bileyim, bilmiyorum. Siz atardınız. Ben yok, hiç vaxt. Siz dörd uşağınız ola ola bir kadının uşağına bakmışsınız. Evet. Bakmaya da bilərdiniz de. Yazığım geldi. Dediler ki atacağı da lazım deyir bize. Gözleri xəstəydi. Dedim yok atmayın, verin bana, ben bakarım. İlahi, mikrofonu götür. Sana bir şey diyeyim mi? O gözünün üstünü örtme. Hiç kesten de çekinme. Sen dünyanın en güzel kızısın. Terbiyenle. Güzellik sadece harici görünüş, sima, bilirsən, geyim deyil. Çoxları elə başa düşür ki, mən geyindimsə, mən getdim, neynədimsə, gözəl görünəcəm. Yox, əzizim, gözəllik o deyil. Gözəllik sənin qəlbindir, qızım. Sən çox mükəmməl qəlbə, mərhəmətli bir qəlbə sahibsən. Və mənə elə gəlir ki, bir insan əgər mərhəmətdən yoxsundursa, istəyir belə, nə bilim, nə olur olsun, o her şeyden, bütün gözəlliklərdən yoxsun insandır. Sən isə bütün gözəllikləri özündə daşıyırsan. Dünən çox qəddar oldun ama. Çünki mən səninlə görüşəndə, danışanda tam fərqli bir ilahə var idi qarşımda. Dünən bu studiyada sanki... Neysə, ona toxunacağım DNK məsələsinə. DNK məsələsi, xoşqadam xanım. Mən hesab eləyirəm ki, Sədaq Darın bu bahalı bir prosesdir, çox bahalı bir prosesdir və belə yəni müftə yerə bunu xərcləmək lazım deyil. Çünki xanım söylür ki, o xanım adları çəkdi 1-2 nəfər və o xanımın da dedikləri ilə üst-üstə düşür. Belə olan halda nədən söhbət edə bilər ki? Hansı DNA-dan söhbət edə bilər? Üst-üstə düşmədim. Mən bəyəqə gəlinlə də aşağıda da sual verdim. Ay Gülnarə, bəsdir də, bəsdir də. Verdim ki. O deyir ki, yani o sizin orada başka sirler var. Hələ ona toxunma. Çünkü onu mən açıqlayacağım. Hə. Belə zahiri oxşarlıq da hamımız görürük. Düzdür, 100% heç nə demək mümkün deyil, amma zahiri oxşarlıq da var. Sifətin avalında, qaşın quruluşu, sifət cizgilərində bənzərlik var. Yəni deyirsən ki, DNA verməməyim də mən, hə. Məncə, yəni DNA xoşqadam xanım, burada o qədər özü nəyinə eləsin? Özü eləsə burada nə gəzir? O özü. Yox, bilirsiniz, sən axtarında bu da o qədər böyük talihlər, o qədər böyük 50 ilin, 60 ilin tapıntıları, çoxlu tapıntı. Onlara lazımdır ki, DNA bu böyük pullar xərcləsin. Gülnarənin talihi sənin üçün böyük talih deyil. Böyük talih deyil, xoşuram amma. Amma burada ortada fark var. Amma böyük deyil, yekə talihdir, yekə talih. Yəni, böyük talih gəlir ki... Emir bəy, yekə talih olsa da qabağında oturub da adam. Valla, mən heç vaxt Gülnarənin tərəfində olmamışam, hamı da bilir. Amma sizə düzünü deyim, onun da sevinməyə haqqı var. O doğrudan, bax, onun bu problemlərin içində onun qohumlarının, yoldaşının, bacısının hamısının payı var. Hər adam elə bir iradəli olmur ki, səni hamı yıxa, sən durasan. O iradəyə hamı... Halaldır sizə günah. O iradəli adamda oturmalar idi ki. Nəhayət ki, burada biri məni dəstəklədi. Hamımız Napolyon olardıq, hamımız Makedonski olardıq. Bunu heç kəs yıxmayıb. Yox, bunu qohumları qovub, yazıb, yığışıb bir adam qovublar. Adamın özü özünə elədiyini elə olsa eləyə bilməz. Neyib özünə? Özü özünə... Özü istəyibdir bu vəziyyətdə yaşasın. O elə bir səhv eləyib. Özü o bacıya bacı deyərdim ki, onun o biyabırçılığını büküb, bağlayıb üstünü, ondan arva deyib, bir ailəyə salaydı. Evdən qovmağa nə var ki? Heç elə şey yoxdur, doktor. Heç elə şey yoxdur. Bu sadəcə o xanımın fərziyyələri dirəli sürür. Çünki bacılarını eşitmişik də bir. Bacılarını eşitmişik də. Bacılarını eşitmişik də, efirə bağlanıb. Bacılarını ne deyiblər? Bacılarını deyiblər, yoxuşluq qovdu. Yoxuşluq qovdu.
Səbəblər olmalıdır da. Siz öz bacınızı evinizdə qovarsınız. Mən öz bacımı evimdən qovmaram. Nə ilə məsələ? Ay qardaşlar, müqayisə olunmaz bir müqayisə gəlir. Mən düşünürəm ki, alba və ağac məsələsi. Alba və heç kim incidə bilməz. Tutaq ki, Elmir bəy çox üzr istəyirəm. Bu adamı deməli təqsirkar olub ki, təqsirkar olub ki, bu adamı mən qovmayacağam sizlə. İnsan öz özünə, insan öz həyatını özü cızır. Öz mühitini özü formalaşdırır. Onun ətrafındakı insanlar kimdir? Özün necə ətrafdakı insanlar ən mələk insanı belə şeytana çevirə bilərlər. Səfsən. Sən bir nəfəri evdən qovursansa, kendini özün seçirsən. Sən bir nəfəri evdən qovursansa, onu səhv həyata yolluyursan. Kimlərə sən nə elirsənsə, iminisən. Pisliyin özümə qalacaq. Kimidir? O nə pisliyə eləyib sənə? Məsləhətini verir. Həkim. Əli bəy. Həkim də oldu bu arada. Ara yerdə, ara yerdə. Deyən, ara yerdə Əli bəy həkim oldu artıq. Həkim də oldu. Həkim deyil, o da bu ilim təmin edir. Mən Xoşqadam xanım. O da təqədək əyə gəlir. Çaş Allah imkan versəydi, mən doktor olaydım. Necə? Yəni, doktor olmaq istəmişəm, amma mən doktor deyiləm, mən jurnalistəm. Bilirsiniz, Xoşqədəm xanım, tarixdə bir çox dahiləri olub. İndi adları Səhrin Salamanosovun özündə evdən qovubdur qohum əqraba. Amma onlar alim olublar. Lamanosov bir dənədir də. Gülnarələr çoxdur. Hamı Lamanosov olsa nə var idi dünyada? Örməkli doktor, örməkli o günləri qeydər. Çox xayiş edirəm, mənim yarım dəqiq dinləyin. Bu qadın doğulandan necə doğulubsa, bugün də həmin o mənəviyyatı içərisində olan insanlıq sevgisini, emosiyanı hamısını daşıyır. Gülnara xanım, bir dəqiq özür istəyirəm. Tutaq ki, Əli bəy, bu xanım sizin dediyiniz kimi əvvəllər səhv eləyib. İndi bu insan səhvindən peşmandır. Hazırdır mı sürücü? Neyin əməlidir? Bu insan yəni övladını axtarmamalıdır. Səhvindən peşmandır. Səhvlər var, həyata əhəmiyyət kəsb edir. Bu insan elədiyi bugünkü səhvə görə başqa bir ailəyə evladlığa verilmiş və ya götürülmüş və ya bunun imtinası şəkildə məcbur qəbul edilmiş ailə dağılacaqdır. Amma bu səhv Gülnara xanımın səhvi deyil. Səhv onun yanındakıların səhvidir. Bax ki, aldığı hədiyələ aparmaqda Gülnara xanım üstə düşmüşük ki, bir dənə bu səhvi bu deyil. Əlinə aldığı paltarı razıya uyğun gəlməsin. Yox, bu insan özündə olmuyor. Səhv deyə bilmərik. Necə özündə olmuyor? Özündə olmuyor. Hər dediyiniz sözləri özünüz təksib edirsiniz. Özünüz deyirsiniz ki, əgər bu belə bir müstəvidə bir qadın olursa, indi də deyirsiniz ki, yox, dediyiniz kimi, bu illər boyu səhv edir. Mən heç ümumiyyətlə səhv sözləyir. Bu qadın kökündən yanlış fikirlər bildirir. Kökündən yanlışdır bu qadın. Hər əməli ilə yanlışdır. Bu xanım bu hərəkətləri eləyib. Mən də deyirəm ki, sizə, tutaq ki, eləyib. İndi nəyinə məlidir? Adam da peşmandır. İndi övladını axtarmamalıdır. İndi mən deyim də sizə. Bundan əvvəl iki dənə övladını axtardı, tapdı. Düzdür. Nə baş verdi? Amma bəlkə indi yaxşı bir şey başlayacaq. Siz nə bilirsiniz? Siz bilirsiniz ki, bu insanın evladını axtarmaqda səbəb əksəriyyət kimi öz gələcəyini sotalamaqdır. Hansı gələcəyini eləyəcəkdir? Ayaq yerində, əli yerində. Xoşqadam xanım, çox üzr istəyirəm, bir dənə sual verəcəm. Elmir bəy, tapdığı övladlara nə baş verdi? Ailə travması verdi, uşaqlara travma verdi. Getdi onlarla görüşdü, onlara dedi ki, mənə sən lazım deyilsən belə bir ana. O uşaq özü gəlmişdi axtarmağa, bu heç axtarmaq. Hədə görmək istirdi, o da gəldi, gördü ki, bu bir başqa anında adam. Çıxdı, getdi, axtardı, getdi. Hanım, xayiş edirəm, biz hamımız ziyalı insanlar. Uşaqlarımda səhv edirlər, həyata əhəmiyyətli səhv edirlər. Təqdir mənə təqdir elədiyin üçün uşaqların beyninə batdı, onlar mənə dərk elədi. Mən onda burada olmadım. Bəli, çox dərk elədiriz onların yanına. Uşaqlı beyinlərinə batdı. Hanım, mən onda burada olmamışam. Siz elədiniz. Mən heç, siz onda olmadım burada. Onda mənim təqdir. Heç olmasa biz səni
Mən bilirsən niyə görə çıxış eləyirəm bayaqdan? Mən səni uşaqlarımın gözündə bundan da artıq aşağı düşməyini istəmirəm. Ona görə çalışıram səni bir qədər qaldıram. Sən isə imkan vermirsən. Bir dəqiqə qulaq asın mənə, Əli bəy sizin özünüzü təhqir eləmirik, elədiyiniz hərəkəti tənqid eləyir. Biz Gülnarə xanımın indiyə qədər elədiyi səhvləri tənqid edirik, düzdür? Bəs indi elədiyi hərəkət, yəni övladını axtarmaq yaxşı bir hərəkətdir, düzdür? Niyə onu alqışlamırıq? Niyə yaxşı hərəkət? Niyə yəni hər zaman pisi götürmüşük biz? Ayram Albey, siz niyə elə əvvəlcədə bizə psixoloji yerləşdirmək istəyirsiniz ki, yaxşı hərəkət isə kim deyir ki, biz deyirik o yaxşı hərəkət? Onu danışaqın da, yəni onun üçün gəlin Gülnarə xanımı alqışlayaq. Hətta o belə yaxşı hərəkət deyir. Əvvəla xanımı axtara bilərəm və salam. İntiqam da, əvvəla xanımı mənə öz iradəsindən atmayın. İnsana bütün problemlər, bütün faciələr Allahdan gəlir. Allahdan gələn gözümüz də gəlsin. Bəndələrin dediyi ilə insana faciə də gəlmir, dəhşət də gəlmir. Hər şeyi verən Allahdır. O taleyi də sizə verib. Çünki sizin, baxın, insanları başqalarını ittiham edirsiniz. Görün özünüz nə vəziyyətdə sizlər. Bütün bu problemləri Allah sizə verib. Nəyə görə? Öz əməllərinizə uyğun. Amma mən razı deyiləm. Mən sənə razı deyiləm. Biz Allah'ın şeyini isə mühakimə eləyək. Hayır, mühakimə eləmirik. Mənim sözüm odur ki, qızı gəlibsə, onu bu qədər də hamımız üstünə düşüb incitməklə artıq olan olub, bu situasiyadan çıxış yolunu tapmaq lazım. Aydındır, gəlin belə eləyək. Bir icazə verirsiniz, eşittim kifayət qədər. Bu xanım yarım dəqiqə Bu məktub ki var, əziz tamaşaçılar, bizim öncə deyim ki, bugün indi birazdan görüntüləri görəcəksiniz. DNA testi oldu, o görüntüləri izləyəcəksiniz. Və indi sizin hamınızı şoka salacaq bir söz deyəcəyim. Dilarə xanım, sizdən bir xahiş edə bilərəm. Bu, Elmirə xanımın qoludur. Bu, deməli, Gülnarənin qoludur. Siz də buradan bir qol çəkin. Mənə vaxt alın. Baxın, Nərmin dedin, o birisinin adını Nigar dediz, o birisi, yo, niyə demək lazımdır? İzləyirsiniz mi məni, amma onun yanında olmuşdu da. Həqiqətən də bu işdə bir cinayət belə var. Mən indi açıqlamıram nədir. Bugün tələsmə Əli, mənim hər zaman sözüm sənə bu olub. O günlər olmasın, başqa bir günlər olsun. Mən fikirlərimi bildirirəm. Mənə çox qadınla bağlı danışma, mən ümumi danışma. Tələsmə.
Burada büyük bir cinayet var, əziz tamaşaçılar. Niye? Mən deyəcəyim. İndi reklamlardır. Devam edəcək. Ana tərəfindən uşaq evinin qarşısına atılan 3 uşaq. Dedi ki, durun burada gəlcəm tez. Getdi, maşınam indi getdi. Xoşqədəm Hidayət qızı həmin ananın axtarışına çıxdı. İlahi, necə ana, necə qadındır? Birazdan səni axtarıram da. Davam edirik, əziz tamaşaçılar. Yazılan bu məktub ki var. Görüntülər gəlsin bu günləri. Mən təşəkkür edirəm. Yəqin ki, adını yazıb bizim əməkdaşlarımız hara təşəkkür edəcəyimi. Deməli, bizim bugün Gülnarə xanım və İlahə fetal genetik mərkəzə getdilər. Bilirsiniz ki, Azərbaycanda yəni bu cür analizlər, ümumiyyətlə bütün o genetik analizlərin ən doğru, düzgün cavabını verilən yer fetal genetik klinik klinikadır ki, və orada da Türkiyənin ən məşhur tibbi genetik uzmanı, yəni barmaqla sayılan Türkiyənin tibbi genetik uzmanlarından biri Tarkan Kalkan'ın laboratoriyasına göndərdim. Bugün də gördüyünüz kimi bir verin, efirdə getsin. İlahi, hazırsan? Bəli, mən bu nəticənin səbirsizliklə gözləyirəm. Ən azından məni qıraqdan qınayanlara özümü təsdiq eləmək üçün hazıram. Hər bir insan kimi özümü tanımaq istəyirəm. Eləmədi, amma başqalarına təsir elədi. Kimə? İndi də söhbət kimdən gedir, baxdım mən ona. Yəni, nə demək istəyirsin? Mən orada bir cümlə təsir elədi, çünki bu qadın, bayaq əvvəldə mən də tənqid elədim, yəni lazım olsa yenə fikrimdə qalacam, bu öz yerində. Amma orada deyir ki, əgər icazə versələr görüşərəm, ötən ildə o birisi övladı ilə bağlı da bir qadının faciəsidir. Yəni, kim haqlıdır, haqsızdır deyil, məsələ söyləyir. Qadın öz övladını görmək icazəsini başqa bir insandan alır. Yəni, bu dəyişəkli bir şeydir. Bəs mən də bayaqdan onu deyirəm ki, nəsə demək istəyir, icazə verin, İlahə nəsə demək istəyir. İlahə işləyir mi? Bir saniyə, İlahə, çünki... Mən dünən onu çox qınadım burada. Bu səhvi axşam gedib evdə özündə gördüm.
mən heç kimi, neyin ki o qadın, istər o olsun, istər bir başqası olsun, heç kimi səhvinə görə qınaya bilmərəm. Və yaxud da uşaqlarından ayrı düşdüyünə görə də qınaya bilmərəm, əgər o uşaqları özü öz əli ilə atmayıbsa. Mənim sizə dünən ürəyinizə dəymişəmsə, bir dənə əli qaldı, hamı da üzr. Ay Allah, ürəyim ağrıdı. Sizi mən yox, Allah bağışlasın. Yəni otur. Mən bağışlamağımı boş verin. Yazıq Gülnarə. Yazıq Gülnarə. Həqiqətən yazdım. Faciədir, intiqam dediyi kimi. Həqiqətən bir qadının faciəsidir. Baxıram, hamınız yazırsınız, hamınız qınıyırsınız. Ay, mənim əzizlərim. Valla, heç kəs heç nədən suğurtalanmayıb. Qovulsun yazırlar, tamam, bax, bugün... Baxın, mən qovun, bir şey deyəcəm, intiqam. Mən Şəfəq Rehabilitasiya Mərkəzi, bilirsiniz. Pis vərdişlərdən olan insanlar ki var, ora müalicəyə gedirlər. Mən də həftədə bir dəfə ora özüm təmənnasız tanıdıram. Çünki bugün bilirəm ki, nə qədər ailələr məhv olur. Nə qədər gənclər məhv olur. Allah o gəncləri o yola salanlara bəla versin. Nə qədər ailələr dağılır və heç kimsə suğurtalanmıyor. Mən orada bir qadın gördüm. Yüzüm görsem tutulur dilim, lal olur yer yer, lal olur yer yer, lal olur. Aşka düşen divane gezer, del olur. Ay Allah, sabır istiyorum. Demeli, qadın mənə heç gəlib müraciət eləyib, valla mənim o qədər müraciət eləyirlər, bir deyil, iki deyil, mən yönləndirmişəm ora. Qadın öz həyatını danışdı. Mən şok yaşadım. Uşağını atma, o çətin vəziyyətdə, onun başına gələnlər, o müsibətlər, indi sonunda bir qərar verib də, indi ayağa qalmaq istəyir. İnşallah qalxacaqdır. Çünki mən bilirəm onların anaları nələr çəkir. Çünki mən bilirəm, bilirsiniz necə insanların evi dağılır, necə insanların evini bilərəkdən oyunlar qurub, anasına mı, atasına mı, zərbə vurmaq üçün neçə-neçə gəncliyimiz narkotikanın qurbanıdır, neçə-neçə qadınların evi dağılır, ailələrin evi dağılır. İndi inşallah ki, orada mənim göndərdiklərim sağalıb ayağa qalxacaq. Amma o qadının həyatını dinlədikdən sonra fikirləşdim ki, əgər o qadın burada bu studiyada otursaydı, yəqin ki, mən daxil, hamınız onu necə qınayacaqdınız, mən də daxil, ha, mən sizi demirəm sizlər təkcə, mən də, çünki kənardan elə görünür. Amma qadın ki, o mənə həyatını danışdı. Əzizlərim, bircə dəqiqəlik özünüzü o dərdli insanın yerinə qoyun. Uşağı ölənin ananın, narkotik istifadəçisinə çevrilən gəncin, qadının, kişinin fərq etməz ki, bütün dərdlərdə. Burada danışmağa nə var ki? Burada fikir bildirməyə, mən olsaydım belə edərdim. Yox, sən heç nə edə bilməzdin. Valla, elə bir yerdə gələr, elə bir şey olar ki, o dediyin sözlərə görə peşman olarsan. Ona görə rusların bu sözünü çox sevirəm, tez-tez də təkrar edirəm bu efirdə illərdir. Heç vaxt söyləmən. Gülnarənin bugünkü həyatı onun bir qadın olaraq faciəsidir. Doğru mu edib? Yox. Hamımız onu tənqid edirik. Amma Gülnarənin yaxınları doğru mu edib? Yox.
Gülnarə kimi qadınların bugün cəmiyyətdə olmasının səbəbkarı əslində elə cəmiyyətin özüdür. Cəmiyyətin özüdür, bəli. Birinin qadını, uşağını atanda sahib çıxacaqsan, evində bir yer verəcəksən, yardım edəcəksən. Kimsə etdi mi yardım Gülnarəyə? Yox. Birinin uşağı pis yolun yolcusu olanda hamınız barmaqla göstərirsiniz. Filan kəsin uşağı belədir, hamımız qaçaq. Birinin əri uşağını aparanda ham o kişiyə deyir, əla, sən yaxşı elədin uşağını gətirdin. Amma biri demir ki, ay kişi, sən bir ananı gözü yaşlı qoydun. Ay kişi, sən bir uşağı anasız qoydun. Demirsiniz. Və sonra da Gülnarə kimi gəlib bura çıxanda hamımız ağıllı olmuşuq. Məsləhət veririk. Burada çox vacib bir məqam var, onu vurğuluyum. Tamamilə böyük yanlışlar var, bunlar aydındır. Amma biz indi onun üzərinə bu qədər getməklə onun növbəti bir səhv eləməyi vadar eləyəcəyik. Yəni, tamam, buradan çıxdı, getdi. Yazılar qovulsun və mən indi onu demək istəmədim. Getdi. Getdi, başqa bir səhv elədi, başqa bir yanlış elədi. Nə bilim, özünə qarşı nəsə bir... Başqa bir hərəkət edilir. Ondan narahat olma, ondan yoxdur. Məsələn, qadınlar o barədə daha belə möhkəm bir hərəkət. O baxır hansı qadınlar da, o burada əyləşən adamlar onu eləməzlər. Amma gedib bir uşaq götürə bilər, mən buna inanıram. Sonra o uşağın da həyatı dağıla bilər, ona mən inanıram. Başa düşdün, indi bu üç uşaq var, gəlsin bura onlar, analarını axtaran. Ümumiyyətlə, biz öz həyatımızı yaxınlarımızın bizə nə deməyi ilə və ya ki, yaxınlarımızın bizə köməkliyi ilə mi qururuq? Siz öz həyatınızı, Xoşqəram xanım, yaxınlarınızın sizə köməkliyi ilə qururuq? Siz güclü insanlardan danışmayın, güclü adam 5 nəfər olur. Bu güçsüzdür, güçsüz qadındır bu. Güçlü insan elə qışqırar. Güclü insan elə bağırar, elə qarqışlar eləyər. Qardaş, o gün bura Şəkidən bir oğlan gəlmişdi. Qışqıran mənim gücdür. Mən özür istəyirəm. Şəkidən bir oğlan gəlmişdi. Əli, Şəkidən, hörmətli dostum, bir oğlan gəlmişdi. Biləyini yoğunu bu boyda. Amma oğlanın elə səs çıxırdı ağlayanda. Gəlin mənim ürəklərim. Amma ağlayanda elə səs çıxırdı ki, dəyəkə. Gəlin mənim ürəklərim. Gəl, siz gəlin, siz ikiniz gəlin. Zəif iradəli insanlar var, o da onlardan biridir. Mən tərəfin zadını saxlamıram, onun o qədər səhvi var. Bir imzanı atmaq üçün 10 dəfə ərindən icazə aldı, sonra imzası. Aşqdılar burada, bir dəqiqə, ay Əli. Ay Allah, ürəyim ağrıyır bunları, görər gün mənim canlarım. Zehirli bir hançer saplanır yüreğime. Mənə mikrofon getir oradan. Getir mikrofon. Mikrofonu oradan xaladan al. Güzəldir bu, güzəl. Bu, güzəldir. Mənim ürəyimdir. Qalmaq istəyirsən burada Xoşqədəm xalanın yanında? Hı? Xoşqədəm xalanın yanında qalmaq istəyirsən? Neçə yaşın var sənin? Mən də belə bir anlıq mənim ürəklərimi gördüm, şok oldum. Gözlər çox gözəldir. Mükəmməl gözləri var, hə? Ay, seni yərəm mən. Biz sizin dayınızı tapdıq, dayınızı tanıyırdınız. Bağlayın telefon xəttinə. Dayını tanıyırdın. Adı nə idi? Düz doğru bir dən, nə olub sənə? Dayının adını bilirdin. Sən nə gözək kipriklərin var. Can, xəstələmişsən sən. Dayının adını xatırlamırsan. Ananın adı Mətanət. Telefon xəttindədir. Bu körpələr İndi bax bu uşaqları qoyanda necə bəraət qazandıraq biz? Bu uşaqları qoyan qadına bəraət qazandırmaq olmaz. Amma Gülnarə xanımın bu uşağın anası elə bir durumda deyil. Amma qazandırırsınız da, amma qazandırırsınız axı. Elə Gülnarə xanım uşağını atmayıb. Bəlkə biz uşaqları yanına danışmasaq daha yaxşı olar. Görsünüz. Dayısını tapdıq. Müzik
dayısını tapdıq, indi telefon xəttinə bağlayacaq. Çox təəssüf ki, ananın bircə dənə şəkli yoxdur. Bir dənə şəkil tapmıram. Üç körpəni. Neçə idi sığınacaqdasınız oğlum? Neçə müddətdir? Neçə aydır? Bilmirsin. Ananı da istəyirsən. Gətirib uşaq evinin qabağına qoyub uşaqları gedib. Zəifdir də yəqin. Zəifdir o da. O telefonlar. Yo, o borçlu deyil gəlməyə, amma mənəvi cəhətdən borçludur sadəcə, amma hüquqi cəhətdən borçlu deyil, ata-anası da. Deməli, Şahin, mənə bilgiləri verin, mən bir daha elan eləyim. Adın necə oldu oğlum? Oruc. Oruc, səni, Məhəmməd. Hansı kəndi idi? Məhəmməd. Hansı? Məhəmməd. Yo, Məhəmməd adıdır. Məhəmməd. Oruc, Hüseyin, Məhəmməd, hansı kəndi? Nənələrinin adı Xurmadır. Babalarının Qərənfildir nənənin adı. Bəs Xurma kimdir? Atanın anası. Atanın adı Xurmadır? Yox, atanın anası. Ata nənəsinin adı? Birinin adı Qərənfildir, birinin adı. Aha, sonra? Qubadan idilər. Qubadan olduqları deyilmişdi. Bizə baxanlar varmı, tanıyanlar? Ana ümumiyyətlə ortada yoxdur. Dayı adı Talehdir, indi yoxa çıxdı. Tapmışdıq, amma yoxa çıxdı. İndi Talehi axtaracağım mən. Belə şey olar, uşaqlar artıq bildi ki, siz onları axtarmışsınız. Belə şey olar, ortada niyə qaçırsınız? Heç kim onlara demir ki, siz gəlin aparın, saxlayın. Amma görürsünüz, o istəyir ki, sizlə görüşə. Ana yox deyək, olmasa onun qardaşı var. Çıxın da ortalığa da. Zəifdir, güclü adam gələr, yedirir. Bunlar sizin əsərlərinizdir. Sizin İstəyirsən də, yəni mən istəyirəm həftə sonu sizi nənəngilə aparım. Gedək, darıxlısan, görmək istəyirsən onu. Bəli. Qərənfil xanım. Nəvələriniz sizin üçün çox darıxıbdır. Dəhşət, yəni. Ananın sədərəkdə güya işlədiyi deyilir. Mətanət dadı, qubadandı. Uşaqlarını uşaq evinə qoyur, qarşısına qoyub yoxa çıxıb. Gəlib deyəcək ki, müvəqqəti atmışdım. Bəlkə də onun da başında elə bir müsibət var ki, biz bilmirik. Hay Allah, sənə bir oğlum. Bəlkə onu kimsə məcbur eləyib. Atanın adı nədir oğlum? Sənan. Sənan. Atanı görmüsən? Yəni, atan haradaydı ananla siz bərabər yaşayanda? Uşaq bir 10 yaşı var. Atam Lökbatanda. Lökbatanda? Yerin bilirsən? Dəmir yolunu. Dəmir yolunun yanında. Adı Sənan. Lökbatanda. Nə iş görür atan? İşləmir. İşləmir. Gecənin bir son olmadı. Şu yağmurun şu kışın. Şu karanlık gecənin bir sonu olmalı. Hiç dönüşü yok bu kaçışın. Eləməyin, ey belə, valla. Eləməyin, ay analar. Həqiqətən eləməyin. Sənin taliyinə yaxın. Dırnaq, uşağın dırnağı üçün gəzən analar var. Həqiqətən də. Mənim 3 yaşında bir oğlum var. 3 gündə ondan ayrı düşmüşəm. Ürəyim parçalanır. Yəni, siz necə qoyub gedə bilirsiniz? Həqiqətən mənə çatmır. Diqqətlə baxın, əziz tamaşaçılar. Bu uşaqların yaxınlarını tanıyanlar 055-101-0147-yə zəng etsin. Çünki biz onları axtarırıq. Mətanət ananın adıdır. Qərənfil nənənin adıdır. Sənan uşaqların atasının adıdır.
Deməli, mətanətin sədərəkdə işlədiyi deyilir. Ailənin Qubadan olduğu bildirilir. Baxan, tanıyan, bilən varsa zəng eləyin. Uşaqlar buradadır. Ağlar gökyüzündə yıldızlar. Nənən hələ bir mikrofonu bir dənə verim mənə. Mənə o verdiyin sualı verə bilərsən oğlum. Nə dedin mənim qulağıma? Mümkün idi. Nənəmin yanına gedəcəyik. Mənə sual verdi ki, nənəmin yanına gedəcəyik. Getmək istəyirsən? Bəli. İnşallah ki, nənən... Uşağa fikir verin, atasını, anasını əlinə tutub oynamaqdan böyük qardaşına atanası kimi sarılıb yəni. Necə? Hələ o birisini də, o bir uşağı da necə idarə etdiyini gördüm. Gecə keçər yər geçməz, yolda nə sevda kimi, ayrılır zehirli bir hançer, saplanır yüreğimə. Bəlkə bugün, bəlkə yarın ansızın tutacaktım ellerinden. Bəlkə bugün, bəlkə yarın ansızın ellerinden. Bəlkə bugün, bəlkə yarın ansızın tutacaktım ellerinden. Bəlkə bugün, belki ansızın yetmeseydi. Mən orucu Məhəmməd, yəni Hüseyin, bu uşaqların valideynlərinə, yaxınlarına üz tuturam. Buradadılar. Telefonlara cavab ver. Ay dayı, ay dayı. Siz gördünüz mü uşaq nə deyir? Nənəsinin yanına getmək istəyir. Han o nənə ki, gələ balasını, baba o əlində uşaq, uşağın bu vüqar ki var, atıb o nənənin ananın üstünə qaçan Əhməd o vüqar Məzahir oğlu. Göstərin, göstərin, o şəkili göstər, ha qızım. Ay bala, şəkili göstər. Və bu şəkildə qaçan var, ha, uşağına baxmayan, bir manat pul verməyən, indi də icraçılar da tapa bilmir. Heç nə də, sizə görə vəkilliyə qərar vermişəm. Hə, deməli, sizlərə görə, buradakı insanlara görə, bu vəkillər tapmır, nə bilim, biri deyir ki, belə, necə, ona görə mən də qərara gəldim ki, artıq imtihanı verim, gedim. Hüquqşünasam onsuz da, vəkil də olum, başlayayım da, neyiniyim? Yəni, belə olmaz, necə yəni tapa bilmirsən, bu hara qaçıbdır, hara gedibdir bu adam, sərhəddi keçib, yox. Bunu tapmaq, bu uşağın alimentini verməlidir, alimentdən qaçan insanlar tapılmalı və həbs edilməlidir. Necə Türkiyədə, görüm qaça bilirlər, qaçır onlar. Gülnarənin qızıyam deyib, studiyaya gəldi. Özü məni zibilliyə tullamaq istəyib. Aləm bir-birinə dəydi. Atmamışam ki, peşman da deyiləm. Mən ona sahib çıxmaq istəmirəm. Qadın da deməli, əyəxləmaq istəyirsən, sən onu. İlahə Gülnarənin qızıdırmı? Qızınızamsa da, mən bundan şəxsən utanıram. Nə olam, xoş edəmsən. İmtina kağızı buradadır, orada hər şey yazılıbdır. Birazdan səni axtarıram da. Davam edirik, tamaşaçılar. Bu uşaqların valideynlərindən, yaxınlarından ana yoxdur, mətanət itib, Sənan yoxdur, Qərənfil xanım yoxdur, dayı Taleh telefonları söndürüb. Uşaqlar buradadır, bizimlə əlaqə saxlasınlar. Baş sponsorumuz Batıgöz Klinikasıdır. Təşəkkür edək Batıgöz Klinikasına. Qeyd edeyim ki, Qurban Bayramı ilə bağlı
60 yaşdan yuxarı xəstələrin həkim qəbul və müayinəsi iyul ayının sonuna qədər 10 manatdır tələsin. Bu o cümlədən. Biləsiniz ki, avqust ayın boyunca şəkərli diabet xəstələri üçün xüsusi aksiya elan olunubdur. Ölkənin bir nömrəli göz klinikasında şəkərli diabet xəstələrinin həkim qəbulu və müayinəsi 15 manatdır və bu müayinələri Türkiyənin ən məşhur universitetlərində dərs deyən müəllimlər, professorlar, uzman doktorlar edir. Ona görə gözünüz gedib başqa həkimlərə sonra mənə yazmayın. Gedin birbaşa Batı Göz Klinikasına 070 310 40 33 Medera Hospitalına təşəkkür edirəm. Professor Əli Osman Qədimbəyli studiyamızdadır. Onurğa sütununa aid olan bütün cərrahi əməliyyatları həyata keçirir. Əməliyyatlar növbədən kənardır. 055 296 66 68 o cümlədən qulaq burun boğaz cərrahı Tural Hacı Mirzəyev 9 il Zaqatala 16 ildə Xaçmaz da olacaqdı. Mən təşəkkür edirəm Zob doktorumuz cərrah endokrinoloq Xəqani Həsənova. Həftənin 5 günü Bakıda fəaliyyət göstərir. 9 iyulda Qazaxda olacaq. Əziz Qazaxlılar, sabah Zob doktorumuzun yanına gedə bilərsiniz. 10 iyul Göranboy, 15 iyul Beyləqan, 16 iyul Bərdə, 23 iyul Balakəndə olacaq. 050 603 81 82 əlaqə nömrəsidir. Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Artıq imtahanların nəticələri bəllidir və siz gedin Beynəlxalq Təhsil Mərkəzinə. Oradan Türkiyənin ən məşhur universitetlərinə qəbul olacaqsınız imtahan verib və o diplomları da həmən universitetlərin Azərbaycanda tanınır. 051 401 4443 əlaqə nömrəsidir. Qubaşahtağ Turskavet Sanatoriyasına təşəkkür edirəm. Yay tətilinizi və müalicənizi Qubaşahtağ Turskavet Sanatoriyasında keçirin. Ukraynanın və Rusiyanın ən məşhur sanatoriyalarındakı həkimlər məhz bu sanatoriyadadır. 051 226 52 33 əlaqə nömrəsidir. Ayten Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Regionun ən böyük sonsuzluq mərkəzidir. 2500 manata dərman daxil 10 il, 20 il, 30 il sonra ana ola bilərsiniz və bu aksiyanın müddəti azdır. Ona görə tələsin bu aksiyada iştirak edin. 050 455 82 82 əlaqə nömrəsidir. Nömrəmir Psixologiya Mərkəzi Peşəkar klinik psixoloqu Əli Nağıyev 16 iyulda Qazaq bölümümüzdə olacaq. 051 563 0147-yə yazın. Əziz Qazaqlılar, Əli Nağıyev sizin üçün gəlir ora. Uşaq gəlsin buraya, Samirə. Körpələr. Qoymaq məsələsi deyil. Gördünüz uşağın biri necə agresivdir. Onlar özünə potensial düşman hazırlayırlar və dövlət üçün yararsız bir insan. Uşaqlar necə hirslidir. Bu, belə bir psixologiyanın uşaq sonra olur Gülnarə kimi biz deyirik, sən niyə belə elədin? Vallahi. Axı bu heç qabağında öncədən qayğı sevgi görməyib. Bu necə yaxşı insan ola bilər? Valla Günay doktor, bəzən belələrin görəndə, yenə deyirəm, mən Gülnarə xanımı deyirəm. Artıq hamınız Gülnarə xanımı dəstəklədiniz. Yox, dəstəkləmirik, dəstəkləmirik. Onu başa düşməyə çalışırıq. Yəni... Agresiv düşüncədir, amma təəssüf ki... Mikrofon götürürsən, səbir. Hazırıq, dayını tapdıq nəhayət ki. Dayı telefon xəttindədir, gəlib aparsın mı səni? Səbinə. Deyəcəyim bir iki məqam var. Bayaq agresiv yanaşan oğlanla danışdım, qardaşlardan biri ilə. Dediyinə görə anasının illər öncə gəlməsini istəyirdi. Ana danışıb deyib ki, gələcəm, amma hal-hazırda istəmir. Anaya qarşı agresiv olması... Talih, xoş gördük. Talih. Talih, xoş gördük səni. Sağ ol. Talih. Alo. Alo, siz niyə səsini çıxmır, ay qardaş? Bir səsinizi çıxardın da. Mən danışıram, siz işləyiniz. Şürmək demir, ay qardaş, deyir səsini çıxar. Bacının uşaqları buradadır. Salam deyir, dayı. Bacını çıxmadım, necə? Bacının... Dayı, salam. Tanıdın dayını? Adı nədir? Talih. Talih. Mən onları kim verir sizə? Talih, bacının uşaqları buradadır, səni salamlayırlar. Talih! Siz çıxın bir dənə uşaqlar. Bir mənim nömrəmi sizə kim verir? Ağladı, emosiya oldu. Dedi ki, mən danışa bilmirəm. Mənim nömrəmi sizə kim verir? Danışa bilmir. Dayıba Cavidandır.
Acımı istediğim kimi de balasına yandı. Bacısı bu arada kaynana başına müsibetler getirmişti. Sen aktarıram onu tapdı. İndi de senetler için aylardır müraciət etmişik. Deyirlər ki 3 aya düzelecek. Türkiye'deki sefirliğimize, migrasiyaya, ata durup atanın sözleri var. Ver bir mikro. Danış ay Allah. Ata istiyor ki balasının yanında otur, görsün. Otur Cavidan. Otur koy ata danışsın. Atacan, senin əvəzinə mən müraciət etməyəcəyəm. Lütfən mikrofonu al. Yəni mən əlimdən gələni eləmişəm. Hakikaten ben öz balamı istiyorum. Bu şahını da özünü de. Ne bileyim. Ne, Türkiye'de kaynana müsibetler yaşadan tanıyırsan. Yani. İzlediniz de yəqin. O hatırlatması yəqin əməkdaşlarımız yadlarındadır yani. Versinler efirə. Hatırlayırsan sen onu. Baba burada bunu milyonlarla tamaşaçı izlemişti. Cavidan için gözyaşı tökmüştüler. Cavidan için ağlamıştılar. Öz bacısı için nece büyük bir mücadele vermişti. İndi o bacını biz bütün hüquqi işlemleri için müraciət eləmişik. Türkiye'deki səfirliyimize ve onlar da migrasiyaya sənət göndəriblər. Ata yazıq ölüm yatağından durup bura gəlibdi. Mən hamınızın səsini deyə bilmirəm. Ona görə siz verin qoyun atı özü müraciət eləsin. Qoy bəzi qurumlarımız baxırsa yardım etsinlər bu yazıq ataya. Götür Cavidan. Babam danışa bilmir. Yəni söz siz nətə. Ən azından yəni anam bala deyə getdi. Bunu yəni o taxta mən idim. Son nəfəsini belə, hətta sinəmdə verdi. Gözü qapıdaydı ki, bu dəqiqə balası girəcək. İndi bugünkü gündə ata öz balasını istəyir. Yəni, o vəziyyət yaşamaq istəmirəm. Və Azərbaycan vətəndaşıdır. Nə deyim ki, gözdə gələcək, o vəsiyyət elədi, getdi. Ölüm anını belə bilirdi. Çünki həkimlər deyib də, yəni son nəfəsi idi. Bağrını elə bir dənə mənim bastı. Elə son nəfəsində sinəmdə verdi. İstəmirəm, indi bu vəziyyətdə də atam yaşasın. Mən sizin dərdlərinizi bilirəm, heç siz müraciət. 7 il yəni balasından ayrı qalmaq nə deməkdir? Düz deyək, görüntülü danışırdı. Amma nə olsun? Deyirdi, yaxşıyam. Halbuki hiçbir şey de yaxşı döydü. Döyürdüler, söğürdüler, her şey deyirdiler. Ama bizden gizlədirdi. Yalandan deyirdi ki, ay kardeş, yaxşıyam. Niye? Anama heç nə olmasın diye. Anam, yani bir şey olar, öler. Aydın da Cavidan, bu dertlerini bilir ey tamaşaçılar. Digər talilerim var, ona keçmək istəyirəm. Biz İndi sizin arzun bacınızla bağlı müraciət eləmişik. Türkiyədəki səfirliyimizə, onlar da bizə deyir ki, miqrasiyaya sənət göndərmişik. İndi, yəni biz onlardan cavab gözləyirik. Başqa sözüm var? Var, əlbəttə ki. İstəyirəm ki, mənim bacımı göndərsinlər övladından bir yerdə. Yəni, hər şey onların əlindədir. Yəni, xahiş eləyirəm, artıq dərəcədə. Yani ondan artık ne kimin səlahiyyəti varsa kömək eləsinlər də. Yani bilirsiniz her şeyi üzərimdə daşıyır. Məsələn elə talihlər var ki, məsələn Sonanın uşağı gedə bilmirəm arxasınca. Narilski'də oğruyub buradan Narilski'yə aparılan uşaqlar və digərləri hamısına yani inşallah ki Türkiyədəki səfirliyimiz və miqrasiya orada saxlanılan qızın alınıb göndərilməsində kömək edir. Biz hər halda müraciət etmişik və qeyd edeyim ki, əziz tamaşaçılar, Əhmədov Vüqar Məzahiroğlu axtarılır.
alimentdən qaçıb gizlənibdi. Nədənsə bunu heç cür tapmaq olmur. Ona görə mən qərara gəldim ki, əgər illərlə kimsə tapa bilməyibsə, nə bilim, icraçıya kömək edeyim də. İcraçı tapa bilmir, ona görə mən icraçıya kömək etmək, səni axtarıram komandası olaraq. İcraçının adı nədir? Hə, icraçımız İlkin Məmmədova yardım etməyi özümüzə borc bilirəm. Çünki əgər o bu neçə illərdə, neçə ildir tapa bilmir? 8 ildir bizim dəyərli qardaşımız, icraçımız İlkin Məmmədovun tapa bilmədiyini nəzərə alaraq biz həmən icraçı qardaşımıza kömək etməyə qərara gəldik. Əhmədov Vüqar Məzahiroğlunun şəkili bax burdadır. Tanıyan bilən varsa dərhal bizə məlumat versinlər, yerini bilənlər. Anonimlik qorunur anında. Həftənin 7 günü 24 saat çalışırıq. Zəng edən kimi Vüqar hardadır? Bizim çəkiliş heyətimiz və qrupumuz ora gələcək. İcraçının nömrəsini də verin ki, o tapa bilmədiyini biz deyək ki, tapdıq gəl. Hə? Hə, yaxşı, aşağıda verirsin. Təklif edeyim bu alimin məsələsindən bağlı. Yüzlərlə, minlərlə müraciətlər, belə problemlər var da. Bəlkə verilişdə belə bir punkt kimi yaradılar ki, alimentlə bağlı axtarılanların da axtarışı gedə burada. Bu çox yaxşı olar. Yox, bilirsiniz nəyə görə? Yox, sosial şəbəkəyə girmək olmur. Bircə dəqiqə, bir dəqiqə. Təklifdən beşə elə o müraciətlərdir. Bir dəqiqə, bir dəqiqə. Talih, nəhayət güc uşağın dayısı Talih xəttədir. Talih. Bir dənə danışmıyor. Alo. Hə, Talih səsin çıxsın. Bəli, bəli, Talih. Bəli, bacının üç uşağı. Studiyadadır. Haradadır sənin bacın Mətanət? İkisi də mənim yanımdadır. Yox, Xoşqədəm xanım. İkisi də sizin yanınızdadır. Bəli, bəli. İkisi də mənim yanımdadır. Ay, qardaş, uşaqlıqdan yanımdadır. Özür istəyirəm, bir dəqiqə. Bacının neçə yaşı var? 91 təvəllüd doğmalıdır. 91 təvəllüd, 5 uşaq. Bəli. Maşallah, maşallah, valla, maşallah. Bu uşaqların hamısının atası Sənandır? Xeyr, xeyr. İkinci dəfə ailə qurub. İkinci dəfə ailə qurub. Bu birinci uşaqlar, birinci atadandır da sizdəki uşaq. Bəli. Bu da ikinci kişi. Məndə uşaqlığımdan da uşaqları saxlayıram mən. Mən bayaqları qoşa bilmədim heçsə. Orada biləkinəm, belə dayı kimə lazımdır. O deyən oğlan gəlsin, otursun mənə qabağımda, üzbə-üz mənə söhbət etsin. Baxım, görün mənim vəziyyətim, mənim həyatımı yaşayır bu arada. Bu aralar əlinin bəxti gətirmir. Hamı məhkəmiyə verir ondan sonra. Görüşə çağırır, mobil də görüşə. Bəli, mən situasiya uyğundur, mən sizi pis demədim. Deməli, deyir ki, mən iki uşağa baxıram, gücüm iki uşağa yetirir. Allah canınız sağ olsun. Allah canınız sağ olsun. Eşidirsiniz məni, eşidirsiniz məni. Eşidirəm. Mən sizinlə inşallah sabahlarım bizlə görüşmək istəyirəm. Sabahları mən olmayacağım, çəkilişə gedirəm. Birinci gün, birinci gün. Fərq eləmir, kim olur olsun, gəlin otursun mənə. Mən başa salım sizi. Ki, mən uşaqlığımdan bu uşaqları saxlayıram. Uşaqlığımı, cavanlığımı, gəncliyimi vermişəm bu uşaqlara. İndi mənim özümün həyat tərzim var. Mənim evim dağılır. Mən o 5 uşağa baxım, yoxsa özümə həyatımı qurum. Öz həyatımı yaşayayım. Hər kəsə Allah ağıl verib. Yox, qardaş, mən bilmirdim ikisinə siz baxırsınız. Salar olsun valla. Yaxşı, bu Mətanət hardadır. Tamam, indi sənə kimsə uşaq gətirib vermir. Mətanət hanı. Siz eşidirsiniz məni. Deyirəm ki, Mətanət hanı. Amma mən nə bilim hanı? Neçə ildir görmürsən bacını? İl deyilə başa odam, bir il bundan qabaq evi remont eləmişəm. Necə? Bir il bundan qabaq qaldığı yeri remont eləmişəm. Bir il bundan qabaq yaşadığı evi remont eləmişəm. 2 il bundan qabaq. Bir il. Aha. Yəni bir il əvvəl Mətanət ortalarda idi də, bir ildir yoxa çıxıb. İçməyib ki, qardaş, sağ qurbanım, içib deyəm Mətanət. Bəs haradadır? Uşaq buradadır. Niyə səsi çıxmır? Atın şəkilini. Uşaq orada deyək, uşaq sığınacaqda idi də sənə qurban olun. Uşağa para qoymuşlar sığınacağa. İndi sığınacaq niyə imtina edib? Uşağa qoymuyub, e? Uşaq evinin qarşısına atılıb.
Yox, yaxşı, siz demək belə adi qəbul edirsiniz. Demək, bir də, adi qəbul edirsiniz. Demək, siz adi qəbul edirsiniz ki, uşaqlar sığınacaqda olmalıdır. Mən bir də bir şey deyim sizə. Qardaş, mən saxlamışam, sənə qurban olum. Mən öz ailəmi saxlayım, öz həyatımı saxlayım. Aydındır, sənə heç kəs heç nə demir. Sizə kimsə demir ki, siz uşaqları saxlayın. Sənə qurban olum. Yəni, elə bil adi bir hadisə. Talib, bir dəqiqə. Sən mətanətin, mən səninlə heç bir şey danışmayacağım. Mətanətin bir dənə iki uşağını saxlayırsan, çox sağ ol, təşəkkür edirəm. Bir dənə şəkilini atın, Şahin, şəkili tələb edin. Şəkili tələb edin, o taparsan, həyat yoldaşı, sənanın nömrəsini ver, oradan tapacaq. Sən taparsan, taparsız, ola bilməz, olmasın. Dilarə xanım, mənə doğru bir söz deyin. Mikrofon götürün. Var, yox, yox, siz verməyin. Qoyun o tərəfdən. Qızım, qalx ayağa, oradan mikrofonu götür. Deyir, söhün şükürüdür ki. O bəxt düzüyündə deyir, söhün şükürüdür. Həmən söhün. Mənə doğru bir söz deyin. Bu məktubu kim yazıb? Xoşqədəm xanım. Zəhmət bu, olmasa hündürdən danışın. Xoşqədəm xanım, bu mənim yoldaşım rəhməti getmişdi ora. Orada bilməyəm qızları yazıb, kim yazıb, mən onu görməmişim, bilmirəm. Məktubun kim yazdığını görməmsən? Yox. Orada bu məktubu yoldaşın yanında yazılıb da, siz yox. Hər. Gülnarə dedi ki, mən yaza bilmirəm. Sən yaz, mən qol çəkəcəyəm. Orada da bilmirəm. Yəni, mən sizə bir şey deyim. Heç bu qol da, bax, mən sizə deyirəm. Biraz az çox bu illərdəki təcrübəmlə xahiş edirəm, dostlar. Bax, bu var ha, bax bu. Mən də bir şey deyim, neçə illik təcrübəmlə deyirəm, bu qol da bu sətirləri yazanındır. Gülnarə xanım. Dilarə xanım. Bu qol Gülnarə xanımın deyil. Ha, bu Gülnarənin qolu ilə oxşardır. Amma bu məktubu yazan var, ha. Mən bu xəttə baxıram, sizə deyirəm. Bu məktubu yazan çəkibdi bu qolu. Başqa adam çəkməyibdi. 20 ilin kağızıdırsa, o qədər pükülmüş kağız ən azı hardansa bir deşilməli idi. Düzdür. Kağız 20 il elə qala bilmir. O 20 ilin kağızı. Deməli isə bircə saniyə bir şeydir. Yaxşı baxsan. Mən özünə baxıb. 20 il bundan əvvəlki and olsun. Bütün mən kitablarımı, xatirələrimi saxlayıram 20 il bundan əvvəlki. Sən hər şeyin tərtəmiz qalır. Deməli 10 yaşımda saxlayıram. Gör nə qədər xırda tükülüb. O tükişlərin yeri, qatların yeri qalmalı idi. Yox, saralma ola bilərdi. Saralma olub. Niyə çıxıb? Əzim. Əli, tələsmə. Min dəfə bu əliyə deyirəm tələsmə, amma o tələsir, qaçır. O pükürlərin, qatların yeri saralmalı idi. Siz deyirsiniz ki, cırılmalı idi. Mən də deyirəm ki, cırılmaya bilər. Rəhmətli Tahir mənim deyirdi, qırmızıya düşəcək fəsifetaforda, tələsir. Allah rəhmət edir. Gör neçə yerdən pükürür, bir kağıza adi bir neçə yerdən pükürür, üç günə nə günə düşür? Deməli, o məktub həmən qadın tərəfindən yazılmayıb, əziz tamaşaçılar. 23 il bundan əvvəl, 1999-cu il 17 iyun, Mərdəkanda 8 günlük bir körpə bu xanıma verilibdi. Uşaq alınarkən, bəli, bir məktub yazılıbdı. Amma o, bu məktub deyil. O, bu məktub deyil. Nazim bəy. Bəli, xoşqarım hanım. Bir çə dəqiqə. Dilarə xan, mənim fikrimlə razısız, ya hə deyin, ya yox. Bu məktub, o məktub deyil. Razısız, ya hə, ya yox. Mənə geniş izahata ehtiyac yoxdur. Bu məktub, o məktub olmaması ilə razısız ya yox? Ya hə, ya yox? Məndə var bir köynə kağız. Amma ki, orada nə qold var? İndi verin ora, mən danışacağım. Bir dəqiq, xayiş edin. Bir saniyə, ay Elmir bəy, başqa mövzuya keçdik. Bəli, xoşarım. Nazim bəy, siz də iddia edirsiniz ki,
oğlumu xalasının oğlu öldürüb? Bəli. Əminsiniz mi buna? Bəli. Evdən çıxardan onlar 100 gün maşını... Bir dən izləyək həmən sujeti. Mən Novruzov Nazim, ağamalı olur, Novruzov Vasifin atasıyım. Vasif gedib, elə belimi qırıb gedib, qollarım kəsib gedib. Oğlum da səbəbkarları ölümündə öz xala uşaqlardı. 25 yaşında oğlumu, Vasifi öldürüblər. Mən onların qatilini axtarmaq istəyirəm. 2014-də Bakıya getdik, atabal işlədik. 2018-ci ildə mart ayında gəldik evə. Ayın 24-ü günü. Gəldim evə ki, uşaq yoxdur evdə. Uşağımı ora-bura gəldim, tapmadım. Mən çıxdım, bizim yol dəyin var, Şirvanlı deyilən yer var. Çıxdım ora, durdum ki, mənim oğlum... Burada qalsın, davam edəcəyik. Burada qaldığımız yerdən davam edəcəyik. Qarşı tərəf studiyamızdadır, gəlsin. Nazimin, kimlərin adını çəkmişdiniz? Mikrofon. Nizami Zaur Ehtibar. Nizami... Zaur Ehtibar. Bu üçünün yanında ölmüş uşaq. Kimler öldürüp koyup onun yanına özleri bilir. Oğlumu xalasının oğlu öldürübdü. Bu çok ciddi ittihamdı yani. Xoşqadam hanım, biz onu ben demirəm. Kimin siyahında ölüb o itiraf edir. Eyti var. Deməli, davam edək qaldığımız yerdən. Bizim yol dəyin var, Şirvanlı deyilən yer var. Çıxdım ora, durdum ki, mənim oğlum, xalası oğlum maşını keçdi. Mən ayrı maşını otdum, bunların dalına getdim, tuta bilmədim. Gəzdim, bərdən tapa bilmədim. 27 günün qardaşım mənə zəhbir deyir ki, bəs ağlayalı zəhbir ki, sənin oğlu öldürüblər. Sığınacaqda mənim oğlumu sonra dedilər ki, qazdan boğulub ölüb. Amma mən bax bu xəbərə inanmıram. Mənim oğlumu, bacım oğlu Nizi, Zaur, Etibar. Bunlardır bunun qatili. Nizi kimdir? Mikrofon oradan götür. Siz? Atası İsa bəy. İsa bəy, bu ailə ilə bir düşmənçiliyiniz var. Zəhmət olmasa bir daha təkrar edirəm dostlar. Danışarkən mikrofonu yaxın tutun. Olar mı? Aha, davam edək. Heç bir düşmənçiliyimiz yoxdur. Heç. Yaxşı, sizin düşmənçiliyiniz yoxdursa, bir insan niyə durub sizə desin ki, mənim uşağımı öldürmüsən? Səbəb nədir? Valla o deyir, onun uşağı evindən götürüb. Nəyi götürüb? Evdən bir dənə radiyator götürüb satmışdı. Radiyator. Bir dənə də akkumulyator bir ayrısından gedib alıb satmışdı. Bu onu satdı, çıxdı getdi Bakıya. Bakıya da bu adam bir arvat götürüb qaçmışdı. Ki? Bu Nazim orada evlənib, evində hərə gedən qızını vurub. Bir dəqiqə, bir dəqiqə. Xeyr, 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 icazə ver, icazə verin. İcazə ver. Bir dəqiqə, xeyr, siz mənim əvəzimə sual verməyəcəksiniz. Mikrofonu qoyun, gözləyin. Siz danışırsınız. Siz danışırdınız. İndi onlar danışacaq. Alın mikrofonu ki, bağlayın mikrofonu. Aha. O böyüdüb, başa çatdırıb, qoyub. Bir dəqiqə, xahiş edirəm, bax. Və görürsünüz, siz vani olursunuz. Əgər mənim araşdırmam üçün bura gəlmişsinizsə, mikrofonu qoyun yerə. Hə, deməli... Bütün prokuraturada araşdırıb. Qardaşım, mövzulardan çıxmayın, sual davam edin qaldığınız yerdən. Qaldığınız yerdən davam edin. Deməli, bu da bir qızı qaçırıb gəlib ora. Bir qızı qaçırıb gəlmişdi bura. O uşaq da onları satdı, gəldi bura Bakıya. Gəldi burada, bunu döydü. Acığa yəni. Bunu döydü, mənim oğlumun yanında. Bunu döyüb... Bəli. Buradan da qayıtdı, qaçdı, getdi Bərdəyə. Bərdədə gəldi, qaldı bizdə. Yaxşı, bu kişinin ailəsi var, axı, o xanım var orada. Ailəsi var, biri də bura qaçırdı, gətirmişdi. Sahiyə adam aparırdı, alaq eləməyə. Oradan birini götürdü, qaçdı.
Götürdü qaçdı. Yox axı bu rəsmi nikahdadır. Necə götürür? Rəsmi nikahdadır özü desin. Qaçırdım, qaçırtmayıb. Bəs xanımı var axı orada indi bir evdə yaşayırlar. O xanımı indi desin də bir soruşun. Deyin, xanım de, olsa deyərdi mən. Elə bir söz deməyib. Deməz nömrə verin bütün bacılarından, qardaşlarından, qohum əqrəbəsindən hamısından soruşa bilərsiz. Aydındır. Neysə, qaçırtdı, gəldi. Gəldi bura, o uşaq oğlan da gəldi bura. Acığa gəldi, bunu döydü. Anasının bəli, qısasını almalı. Bəli, bunu gəlib döymüşdü mənim oğlumun yanında. Bu qaçırtdı arvadı. Qaçdı, gəldi Bərdiyə. Bərdədə gəldi, bir neçə gün qaldı bizə. Bu şəxs. Bu şəxs yox, bunun oğlu, rəhmətlik o uşaq. Gəldi, qaldı bizə. Sonra dedi ki, mən gedirəm, bu gəlibdir bura məni tutturmağa. Uşaq bura, uşağı tutturmağa getmişdi bu Bərdiyə. Toy eləməyə getməmişdi. Bu özü qız götürüb qaçmışdı. Kimə də toy eləyirdi bu? Aha. Bütün qohumun hamısından soruşa bilərsiniz ki, görün bu uşağının bir toy adıdır. Buna bir sual verin ki, sənin böyük qızın ərə gedib. Sən bəlkəm qızının toyunda olmuşsan. Ya ona bir dənə belə bir qaşıq almışsan, bir çəngəl almışsan. Bunu sual verin də buna, niyə vermirsiniz? O bir işlərdə prokuratura bütün hamısını araşdırıb. O uşaq da gəlib qardaşı. Axırıncı dəfə o uşaqla nə vaxt? O uşağı mən oradan gəlmişəm. Məndən alıb 10 manat. Gəlib mənim iş yerimə. Deyib gəlibdi məni tutduracaq. Mən qaçım gedim orada Moykada işləyim Bakıda. Aha. Bakıda Moykada işləyim. İsə daha gələndə də pulu verəcəm. Çox söz danışa bilər. Baltar nədir? Baltara çox söz danışa bilər. Qardaş çox söz danışa bilər. Desin ki, mən o xalam onu Ramil öldürüb, Söyün öldürüb. Etibarı xahiş edin, çatdırın etibarı. Heç mən sizə bilmirdim bunları öldürüb onu. Etibar mənə qayıt deyir ki, yaz yerim. Etibar kimdir? Sexdə ölən adam. Aha. Şu maşının yiyəsi. Aha. Gəldi bizim qapıya. Gedib bunlar öldürüb. Gəlir. Dedi ki, məni... Səs yazması var. O ses yazını, o ses yazını xayiş edirəm, hazırlayın. Bir dənə reklamları ayırlar. Bircə də... Deməli, deyirsiniz ki, bu kişi... Başqa bir qadını qaçırdığına görə bəli. Oğlu gəlib atasını döyür, qadını bəli. Bıçaqlayır və sonra da bu qaydım kişi gedir Bərdiyə məhkəmə. Onun dalınca. Aha. Gəlib onun dalınca ki, o dedi ki, bu gəlib məni tutduracaq. Ondan bir dəfə də Bərdiyə də polisə ondan ərizə verib. Araşdırsaz bilərsiniz. Hı-hı. Tutturmağa görə. Hı-hı. O da gəldi mənə ki, 10 manat ver, gedim Bakıda işləyib. O 10 manatı qaytarıb verəcəm. Məndən də 10 manat almışdı o uşaq. Özü də o uşaq yaxşı uşaq, pis uşaq deyildi. Gəldi 10 manatı aldı, çıxdı, gəldi bura. Gəlib gedib həmsə bunun qardaşı oğlu ilə gedib. Qardaşı oğlu metroda polis işləyir. Niyə saxlamayıb evində? O gedibdi, şeydə maşının içində yatıb ölüb. Hə, mənim qardaşım o saxladı, saxlamadı. Bu da nə var? Səs yazması var. Yüzün nə səsi var? Ay qardaş. Bana səs var, xoşqanım hanım. Var, var, bu da 4 ildir bütün. Xoşqanım hanım, etibar deyirdi ki, etibarın gecəyində axşam şuam harada ölüb, dəqiqlə bilirəm. Saat neçədə gətirib maşına qoyublar, onu da bilirəm. Etibar gələcək. Mən sənə danışıram bu uşaqda. Münasibətləri. O uşaq mənim xalam oldu. Mənim can ciyarım oldu. Doğma qardaşım kimi bilmişəm mən o uşağı. O uşağı atası döydü, saldı çöllərə, mənlə maşında gəzirdi ki, məni tutmasını öldürəcək. Yəni o qadına görə. Bərdədə. Çıxdı gəldi də Bakıya, atamla getdi, mənlə getdi maşından. Atamla 10 manat yol pulu aldı, gəldim vağzaldan yola saldım, çıxdı gəldi Bakıya. Gəldi Bakıda da axşam gedib maşında sexdə yatıb, qazdan deyiblər ki, xoddama maşını. Kraska sexində. Bu da maşını xoddayıb, uqar qaz ekspert. Mən də getdim ekspertdən keçdiyim. Qardaşım da getdi ekspertdən keçdi. Hamı dedilər o qardan. Yaxşı, bəs niyə bu kişi deyir ki, onu siz öldürdünüz? O kişi çox sözlü. Ona görə o kişi deyir ki, o deyirdi ki, gətirin uşağı mənim yanıma, o da düşmürdü maşından. Deyirdi, getmirəm mən atam yanıma. Yox, gəl hər şeyi qoyaq kənara. Bu kişi ilə hər hansı bir münasibətiniz, bax o uşaq ölənə qədər. Yox. Davanız, şavanız. Heç nə. Olub sizin. Xeyr. Yaxşı, onda sizə niyə? Mənə, sizə xoş gəlin, mən inanmırdım o öldürdü onu. Bunu kimsə gördü cuma, onu öldürənməz. Mənim oğlum gedib etibara deyib ki, etibara. Kimdir etibar? Etibar malyar içində baxır, maşın içində baxır. Yaz yerinə gəldi. Bir nəfərin içində demir, bəlkə 100 nəfərin içində etibar bunu etiraf elədi. Dedi ki, Vasif gəldi, ma dedi ki, ma sığınacaq verir, sığınacaq. Məni xalam sonra öldürəcək. Niyə? Səbəbin onu etibar bilir, bu bilir. Ay qardaşım, bu boyda şeyi araşdırmısam, bunu da araşdıraydın. Niyə? Onu da bilir. Hə də, niyə dedi? Bunlar nəsə bir oğru iş görüblər, kimsə öldürüblər. Öldürüblər? Bəli. Bunlar, bax, belə şeylərlə məşğuldurlar bunlar.
Ya narkoz ki, Vasif neyse bir iş görür bunların ki. Vasif öyle bir uşaq değildi. Vasif ne varsa kırmızı diyen adam idi. Bunu onu şu an aradan götürdüler ki, şu an aradan götürdüler ki, it bastın. Yani, bu işler... yani demeli bu uşaq neçə il bundan qabaq? 2018-ci ildə. 2018-ci ildə maşında, sexdə ölür. Bəli, öldürüb qoyublar. Ekspertizanın rəyi? Ekspertizanın rəyisi də maddə edilər ki, həkim. Deyir, bunu ürəyə partlatıblar. Bunu ürəyə partlatıblar. Sonra dedilər ki, maşın vurub. Sonra maddə edilər, dəm qazına boğulubdur. Biz de şu an yetişim verenden sonra, yetişim verenden sonra. Getirdik maşına bağış kestik. Hamı burada, Allah aşkına hamının maşını da var. Aha. Maşına bağış kestik. Müstəntiq oldu, mən oldum, kardeşlerim oldu. Xarşenim kardeşlerimle koştum, müstəntiqin de koştum. Kardeşim sözünü dedik ki, danış. Baktı ki, nam maşın suyu, suyu var, remonta kalmışım. Maşın susuz maşını işleyə bilər. Yok. Akşam saat 8'də sexa girib. Gece saat 12'ye kimi oyaq qalıb. Gece su yoxda uşaq, sonif yatar maşında. Yok. Niye soyunu koyup paltarın yere? Yok ama indi o narkotik istifadəçisi olubsa oğlunuz. O narkotiki kim verir buna? Kim zəhərləyib? Maa bunlar deyir ki, babam deyir ses yazması var, xaric edin ses yazmasını koyun. Şahin ses yazma var mı? Bu kişi iki dəqiqədən bir deyir. Bu deyir ki, mən ona 10 maaş yola verdim, çıxdı getdi. Maa oğluma deyir ki, get Bakıya, falan yere git. Falan 10 dəqiqədən bir, yarım saatdan bir maa zəhər, buyur. Yarım mənə saatdan... konkret, hansı sesi deyirsiniz? Nizam, de bu olan. Hansı sözləri deyin, onu deyin mən. Bu deyir ki, Vasifə. Vasif deyir, mən nə göndərdim? Uşaqlar, biz bunu 2-3 gündə hazırlanırıq. Niyə görə biz indi gecikirik? Nəyə görə? Bu nizi deyir ki, mənim oğluma, get Bakıya. Çıxadır 10 manata pul verir bu adam. Həmən səs yazısı var. Var, get Bakıya 10 manatı verin, həmən səs yazısı. Sonra bu adam deyir ki, Zahur Bağızada da çıxır. Bu deyir, mən niyə Allah üçün göndərdim Bakıya? Xeyir idi mi? Mən dönem mən pulsuz kalmışam. Deməli bunlar aldadıb göndərdi. Bəli, ses yazması var ha, xoş gələm. Valla Allah işçilərimizə sağlıq versin ama hələ ki hazır deyil, gözləyirəm. Xoş gələm xanım. Bu da deyir ki, Vasif oradan bir divizyeniyinə pul göndər. Bu gedir uğruq elib buna pul göndərməli. Necə yəni divizyeniyə? Yəni nə divizyeniyəsi? Valla bilmirəm, yaqın uğruq elib. Ya... Sən xəbərin yoxdur, mən dolandım. Mənim ailəmdən soruş, ailəmdən soruş gör. Mən onu aparmışdım evləndimə, yoxsa öldümə aparmışdım. Yoxsa mən onu... O qadının adı nədir o bıçaqlananın? Ay, xoş gələm, yalan deyirik onu. Əlinizdəki... Özü bilir, özü tanıyır. Mənim yoldaşı bunu evə qoyurdular, kim bu biləydi? Necə yəni? Bu qızın köçüdü, bir denə ki, toyunda olmuşsa o kaseti çıxartın ortaya. Mən toya getdim, getmədim, səni nə var? Oturun yerinizdə. Sən 4 saat 4 dənə oğlanın anasını qoydum tərtərdə, tərtərdə. Gəldim bunun anasını qastı. Oturun yerinizdə. Əgər pis işsə qardaş, pis işsə nə arvad alır? Oturun yerinizdə. Sən bu cür uşaq yetişdim səndən ha? Sənin o bir oğlun gəldi mənim yanıma. Dədəm evə qoymur, mənə 10 manat pul ver. Gəl onun ailəsindən soruş. İcazə verirsiniz. Siz mane olursunuz. Da burada. Siz harda doğulunuzun biri? Biri Rusya'da yaşıyor. Orada. Rusya'da. Zavr orada yaşıyor ha. Gedi bora. Sizi buradadır, ben burada. Göndereceğim. Gönderin, gönderin hanım. Bu çaymır, satır. Problemdi. Dersen bu. Bel ses yazması da hoş olur. Ses yazmanı veririm mi? Eğer ki o adam satışına meşgul olmasa, siz cinayet meselesi taşıyırsınız. Bu iddiama göre. Elbette ki. Gelin. Satırın neden yoksa? Ben şikayetimi prokuratoraya bir saniye icazə verin. Burada. Bak bu tarafa. Bak bu tarafta danışırsınız. Emin. Hayç edirim. Koyayım danışmırsınız. Bir aile meselelerine girirsiniz. Filan kes böyle. İcazə ver ses yazısını dinleyek. Dinleyin. Ses yazısını verin. Nazım aləmi dağıdır, incə də gəldi görüşdük. Gəlir bir dənə vasım mənlə 24-ü satmışam dedi. Nədə?
Əgər maşını satmışam, kəllərində para var. Qoy şahzada, kiməsə deyir, borcu var. Hamısında deyir, verirəm. Nasıl bir tane çıkartın, gelsin eve. Dedim ya, Vasıf Bakıdadır. Benden de madalı verip açı. Hem kontrolmazdı, hem oğlunla yığmışam. Zarca çıkıp açı. Zar yok, zarım kuruyormuşam. Bu günlere bir sene, oradan bir tebliğ yerine koyacaklar. Yerin şimdi. Kuramadın, yine Vasıf, özüne çare kıldı. Ne sen mani düzgün sözünü açmışsın. Kuramadın, sen ama. Sen Nazım'la bir tane danıştın. He yok, hemen işim vardı. Ben geliyorum, ben de Şambak'ın köyü işim var. Çalamak yeri, kulak ağır. Lazım ben ne diyeyim, zarı tutturur burada. O gecelerimi zarı. Ben o kadar yaparım. Ben günün akşamda buluyorsun. Günün saat 4'te ben yatak kalanmamışım. Kalmışım çöllerde. Çöllerde kalmışsın. Kulak ağır diye. Söz derim, senin lazım zarı tutturur burada. Değilse doğru. Geçirdediler. Neyse, tamam, tamam. Ne var şimdi mi? Söz arı dönün gelebilir gelsin. Ben Şamak'ın kazı. Erban Metal geldi. Sonra çektirdim az önce. Açın ben zarı dayatırım. Sen bir saatten bir mazancılar diyeyim zarı. Başa düşünür ama. Sen bir saatten bir mağbir nömre kap zengeler. Ne zengeliyim? Ben zarı diyeyim de çıkıp para geleceğin. Bir saat daha yakışık oldu. Yakışık oldu. Anışıklar. Buyur kaçkanım hanım. Bəli. Zaur nə tez rəsiyyə getdi. Bir də üzr istəyirəm. Üzr, mən jurnalistəm. Dünəndən heç nə qalamıram. Birisiz bu cümlə bu işin içindəyik. Konflikt var. Burada heç bir-birinizlə siz... O səs kimin idi, qardaş? Danışan nizamın. Bəli. Yox, heç sizin dediyiniz kimi dost filan deyilmişsiniz. Orada konfliktli insanların söhbəti gedir. Xoşqədəm xanım. Orada nə isə üzərində söhbəti gedir. Orada siz heç dediyiniz kimi... Nə dostluq barəsində söhbət gedir ki, cavan uşaq bədbaxt olub, ikiniz də gülürsünüz bayaqdan. Bəli, bəli. Studiyaya gələndən ilə o eyni situasiyadır. İnsan ölüb. Sizin yüzünüzden gülüş eski olmuş. Suala cevap verin. Ona verilen suala ben cevap veririm. Kim kim hatırlıyor? Var onun ne dekli sohbete? Siz ne suala verilen kardeş, dört ildi bu iş. Bu ses yazsın bir dakika. Gelin ses yazsın. Ses yazsın da ne bakayım? Ses yazsın bir saniye. Ne diyorsunuz diyormuşum. Ben danıştığımı diyeyim. He, danıştığını de. Aha, kulağa sor. Sen ne demirsin? Ben kardeşim. Kulağa sor, faktı. Kardeş, bir de kardeş. Nedir bunun adı? Değil mi? Nizami. Ben kardeşimle. Nizami, sen demirsen ben dünenden hiç rak alamıyorum. O söz sen değil, sen orada. Nerede? Dünenden hiç rak alamıyorum. Ben oğlum değil. Ben oğlum değil. Ne? Kardeş, o sözü sen dedin dünenden hiç de ben kalamıyorum. Hayır. Senin sesin değil o. Hayır, ben demedim bakım dünenden kalamıyorum. Ben arada kalamıyorum. O olmaz dedi. O divizyeniye deyende neyi nezir? Hanım borcu var. Bunu bu gönderdim. Ne borcu? Bir dakika. Burada borcu var idi. Şerdeden bir oğlanla 100 manat borcu alıp vermiştim 15 gün kabak. Gedib gəldi ki, məni sıxıblar. Yaxşı, bəs bayaqdan niyə başqa söz danışırsınız burada? Deyirəm, mənim xalım oğlum. Elməli, Allahım haqqı, onun cimindəki pulu, cimindəki bu kətdən soruşurdu, xaric edəm. Xoşqədəm xanım, əyəqin at dölüb. Gidib bizim kəndə, gör onun cimindən pulu. Bir dəqiqə, bir dəqiqə orada otur. Bir dəqiqə, bir dəqiqə. Keçin, bir dənə bu tərəfə keçin siz. Cavidan, bu tərəfə keçin. Elməli, bunun altında qazili, cimindən pulu. Bu nədir, bu gördün mən? Əziz tamaşaçılar, canlı yayımdayıq. Mən həmişə Elmir bəy olanda çox ciddi problemlər yaşayıram. Çünki o çox söhbət eləməyi sevir. O da bir psixologa xas bir şeydir. Onu öldürəcəyəm bir gün burada. Gündəmi... Deməli, sponsorlarımıza təşəkkür edim. Baş sponsorumuz Batı Göz Klinikasıdır, əziz tamaşaçılar. Bu arada Batı Göz'ün dəyərli oftalmoloqu Gülşən Dikmən artıq studiyamızdadır. Qurban Bayramı ilə əlaqədar olaraq Batı Göz'də bütün iyul ayı boyunca 60 yaşdan yuxarı xəstələrin həkim qəbulu və müayinəsi 10 manat, o cümlədən avqust ayının sonuna qədər şəkərli diabet xəstələri üçün aksiya elan olunubdur. Şəkərli diabet xəstələrinin həkim qəbulu və müayinəsi 15 manatdır. 073 110 40 33 əlaqə nömrəsidir. Deməli, Medera Hospitalında da artıq icbari sığortalı xəstələr müraciət edə bilərlər. Artıq Medera Hospitalına da gedə bilərsiniz. Artıq icbari sığorta Medera Hospitalında da tətbiq edildi. Gözünüz aydın 055-455-0303 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Qeyd edeyim ki, ölkənin ən peşəkar klinik psixologları fəaliyyət göstərir.
mütəxəssislər, o cümlədən Türkiyənin ən məşhur klinik psixoloqları məhz nömrə 1 psixologiya mərkəzindədir. 9 möcüzəvi aparatla, əgər uşağınız kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, ən qısa müddətə bu, belə deyək, problemə yox deyə bilər uşaqlarınız. Sadəcə zəng edin 051-563-0147. Bu arada 16 iyulda da nömrə 1 psixologiya mərkəzinin dəyərli klinik psixoloqu Əli Nağıyev Qazaxda olacaq. Zəng edin Əli Nağıyevin qəbuluna yazılın. Sabahları həm Lənkəran bölümümüz, həm Qazax, həm Bakı bölümümüzdə pulsuz müayinələr davam edəcək əziz tamaşaçılar. 051-563-0147-yə zəng edin. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edək. 2500 manata aksiyamız davam edir. Ana ola bilərsiniz. 050-455-82-82 Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. 050-885-70-07 Qubaş Ahtaq Turskavet Sanatoriyasına təşəkkür edirəm. 051-226-52-33 Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə Türkiyənin ən məşhur universitetlərinə uşaqlarınız qəbul ola bilər. Sadəcə zəng edin. 051-401-44-43 Zob doktorumuz cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Sabah Qazaxdadır. 10 iyul Göranboyda, 15 iyul Beyləqandadır. 050-600-381-82 Uroloq-androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. 16 iyulda Gəncədədir. 055-694-40-50 Travmatoloq ortoped doktor Mahmud Bilirə təşəkkür edirəm. 16-17 iyulda əziz gəncəlilər Gəncədə olacaq doktorum. 050-994-98-90 əlaqə nömrəsidir. Aytən Əliyeva kökücəyirə üzrə mütəxəssisimiz 2 il Amerikada ixtisaslaşıbdır. Gözəlləşmək istəyənlər, dizdə oynaqlarında problemi olanlar, bir diz oynağına kökücəyirə istəyirsinizsə, ikinci diz oynağı hədiyədir. Çox ciddi ittihamlardır bunlar. Ay nizimi deyim sizə. Mikrofon. Nizami, ciddi ittihamlardır bunlar. Səni mən istəyirəm göndərəm problem Şəfəq Rehabilitasiya Mərkəzinə. Get orada görək mən sənin... Mən baş üstə, gözüm üstə. Amma demir ki, bu istifadəçidir. Yox, bu satıcıdır. Bu satır, çəkdir ki, məsə. Xoşqanım xanım, sən... Əlinizdə bir fakt varmı? Özür durun, bu ilə mi? Necə yəni? Bir dəfə çıxıb orada. Polisdə var yəni? Bəli. Bu bir dəfə, xoşqanım xanım, bu işlə çoxdur hələ. Hələ mən sinəm dolu deyib. Siz niyə bu uşağın üstündən bir-birini... Nələr gətirir, nələr gətirir. Ayıb deyib bunların ikisini. Nələr gətirir, bilmirəm. Ay kişi, bir dəqiqə dayan. Səhərdə mən heç tamamilə istəmirəm, yəni yaşlı başlı adamlar sizi. Bura oğlunun qatilini axtarmağa gəlmirsən, ona gəlmirsən. Ya kim neçə arvad alıb ona gəlmirsən, bir dəqiqə dayan görüm. Ay kişi, ayıb deyib valla, bu adamın üstündən siz bayaqdan alver eləyirsiniz. Cavanlıqdan nə problemləriniz var? Hamısını qoydunuz ortalığa. Mən də onu demək istəyirəm ki, biz indiyə qədər mənim aramda bir söz söhbət olmuyor. Bunu ümumiyyətlə, uşağınla bağlı bura gəlsən, qulaq as görürüm. Mənim oğlum günahı nə idi ki öldürüblər? Ayşi, hansı səbəbə görə? Oğul söhbəti yarım saatdir eləmirsən sən. Onu başa düşürəm. Hansı səbəbə görə mənim oğlumu 3 gün ondan qabaq çıxardırlar. Niyə madilər sabah oğlunu öldürəcəksən? Bacım, bir dəqiqə, bir məqam var. Sizə kim dedi ki, uşağınızı öldürəcəyim? Bunu obri olur, uşaqdakı olur. Zaur. Zaurun nömrəsini verə bilərsiniz bizə? Zaur gətirdə. Gətirdərsiniz də. Bəli. Görürsən, elə bir şey olsa niyə gətirsin ki? Gəlsin, mən nə deyirəm ki, mən söz demirəm, gəlsin, ehtibara çartıraq bura. Kimsə nə olur? O da etiraf verir ki, sən oğlun gəldi, mənə dedi ki, mənə çıxınacaqsın, siz... mənim xalım sonra öldürəcək. O etibarı bağlayın efirə. Bir də xusurum xanım, mənim bazı uşaqlar burada olurlar. Bu əgər qohursa, niyə gedib maması olan yana yatırır? Arası 1 kilometrdir. O öldüyü yerlə maması olan arası 1 kilometrdir. Yəni qorxursa gedib maması olan yana yatırır. Deməli etibar sizə dedi ki... Ma təhma yox, təhma deməyib. Tüm məclisdə deyib. Nədir? Dedi ki, Vasif gəldi ma dedi ki, ma sığınacaq ver, mənim xanım sonra öldürəcək. Cəmatin içində dedi bunu. Aha. Mən onun kimi bilmirdim hələ bunları öldürdüyünü. Mən sonra... Etibarla hər hansı bir probleminiz var? Deyir. Yaxın. Tanıyırsınız onu? Etibarı mən tanıyıram. İndi də durub gedib oturum maşına, əgər həmin yerində işləyirsə, etibarı gətirdərəm. Prokuraturada da gəldi, bütün hamısında.
geldi de sözün dedi de ki. Yani imtina eledi de. Bunun dediği sözün hamısı. Kayıntasının yanına deyip tüm mecliste deyip. Ay kardeş hele danışırsan ki indi çok adam çok yerde söz deyip. Bunun erzesi de var. Erzesi de var. Erzesi de var. Aaa. Kulukta bunun erzesi de var. Bağlayın efire. Bağlayın. Bir saniye bir nefer efire bağlanır. Bu meseleyle bağlı. Nazim kişi deyir ki. Mənim oğlum, mənim oğlumu bu ailə tərəfini çox ciddi tanıdı. Bəli, bəli. Çox ciddi tanıdı. Bu arada mən təşəkkür edim Əli Osman Qədimbəyliyə. Efirə bağlanan var bu məsələ ilə bağlı. Bərdədən bizi izləyənlər, bu məsələni xatırlayanlar bizimlə əlaqə saxlasınlar, bizimlə əlaqə saxlasınlar və çox maraqlıdır ki o xanım elə bir xanım olub mu həyatınızda? Yo olup olmuyor. Olup. Heves sağ. Merhaba o hanımın onun bu şey ne adı? Hanım geldi. Sujetiniz var. İzleyek yer Osman Bey'in sujetin. Hüseyin Avilçin, Aydın oğlu. İlkin Bey'in ne şikayetiniz var? Ne narahatınız var? Ben de ağrıdı, belim ağrıyır doktor. Bir de o ağrı vurur kılçama. Otururam, dura bilmirəm. Uzanıram, hemsini dura bilmirəm. Yani kılçam, kılçam tutulur. Sizin belinizdə 4-cü fəqərinin 5-ci fəqərə səviyyəsində onurğa kanalının daralma var. Stenoz xəstəliyi var. 4-cü fəqərənin sürüşməsi var və eyni zamanda disk qırtığı var. Sizin belinizə əməliyyat olunacaq, belinizə implant qoyulacaq, kanal darlıq aradan götürüləcək və qırıcanız xaric olunacaq. Bu 3 əməliyyatın 3-ü də olunduqdan sonra inşallah bu dərddən, bu bəladan canını qurtarmış olacaq. Gözəl bir əməliyyatın keçdi. Belinizə implantlar qoyuldu, qırıcanız çıxdı. Necəsiniz? Əməliyyatdan qorxurdunuzmu? Bu əməliyyat haqqında nə fikirlər var idi öncə? Düzü biraz sizdən qorxurdum açıq da, şükür Allaha. Hissedirəm ki, ayağım da tam açılır. Yerişində nə fərq var məsələ? Yerişimi indi qabaqca düz atıram, ağrım yoxdur, rahat dururam, uzanmam. Sərbəst, şükür Allah'a sərbəstəm. Təşəkkür edəyəl Osman Qədimbəyliyə. Gəlin, gəlin, gəlin. Bu ayrıl arabasında gəldi də. Xəstənin. Hoş gelmişsin, teşekkür ederim. Hoş gördük. Vay Allah, Əlil arabasında gel. Ay Əli Osman Bey, siz ne? Sehirli çubuğu var. Ne inirsə hamı yeriyir. Çok ağır təsiridir. Kızıl barmaq deyirlər. Doktor, kızıl barmaq. Hmm. Çok teşekkür ederim size doktor. Siz çok əziyyət çəkmisiniz. Düzü bir implant olundum. Mən ağır əməliyyatıydım. Mən sizdə qorxurdum açığı. Birinci eski doktorluğu koyakıram. Ben bunu ünsiyyatla söhbət olunacak. Ağlayın. Bunun... Ürəyi o kadar yumuşaqdır ki. Onlar çok şirin. Necə deyirli? İnsan çok yumuşaldıcı. İnsana heç nə təhsil edildiniz deyil. Sağ olun. Çok sağ olun. Ondan sonra karar verdim ki, yox. Mən afes olmalıyam. Bir yeri görün. Bir xayiş edirəm. Maşallah. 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 Alqışlayın Əli Osman Qədim Bey'ini. Ay Allah. Ay Allah. Osman Bey bütün istirahətə də getmir. Bütün yay boyu Rusiyadan hər yerdən əməliyyat üçün gələnlər. Zəng eləyin doktora, doktorun yanına gedin 050-296-66-68. Yəni təşəkkür edirəm ki, ən azı gəlib bu təşəkkürlərini sizə bildirirəm. Bir de implant əməliyyatından bir çox insanlar qorxur. Amma gördüyümüz kimi bizdə mikroskopla qoyulur və Almaniyadan istifadə olunan dünyada bilirəm, Almanya'dan bir aparat getirmiştiniz. 3-5 dəqiqə ərzində əməliyyat. Elə əməliyyat tabi 2 saatə qədər olub. Qardaşımız əməliyyatı uzun əməliyyat idi, amma çox gözəl nəticəsi oldu. Gəzə bilmirdi, ağrısı çox idi və çox da tərəddüd edirdi. Çox şükür ki, bugün üçün ayaq üstə gəzir. Alqışlarla yola sağlam. Sizə də təşəkkür edirəm, Əli Osman Bey. Telefon xəttimizdə bir nəfər olmalıdır. Var mı Əli Osman Bey üçün bura gələn? Bugün xəstələr çoxuna baxdı. Orada, yəni mən göndərəcəm. İnşallah, o xəstəyə çox ağır. Xəstə keçən həftədən gəlib, ayaq üstə durun bu xəstəmiz. Bir dəfə də başqa, ayağa durun, bir dəfə də başqa yerdə əməliyyat olunub, təkrar qırıcası yaranıb, açıq əməliyyat olunub. İndi əgər sizin verilişdən uyğun gəlsəz, göndərsəz, göndərim, bir baxaq. Devam edir. Beynəlxalq təhsil mərkəzində devam edir. Bizim aksiyalarımız var. Zəng edin, müraciət edin. 051-401-44-43. Sabah zob doktorumuz olacaqdır Qazaqda. Onun da olacaq Göranboyda. 050-603-81-82. Nömrə 1 psixologiya mərkəzində aksiyalarımız devam edir. 051-563-01-47. Və Mətləb bəy, hoş gördük sizi. Salam əleyküm xanım. Siz kimin nəyi olursunuz? Rəhmətə gedən Vasif mənim bacımın oğludur. Hansı ki indi danışırdı yəni biraz. Bəli,
Bəli. Rəhmətə gedən Vasif mənim bacım oğludur. Aha. Bəli, bəli. Efirə mən... bağlanmışsınız. Buyurun, dinləyirik sizi. Xoş gəldim xanım, xoş gəldim xanım. Sizdən xahiş edirəm, o Nazim kimi o ekrana yaxın qoymayın. Xahiş edirəm sizdən. Xoş gəldim xanım. Ondan, ona sual verin ki, sizin üç övladınız var. O üç övladı burada atıb, kimisə gedib bir götürüb qaçıb aparıb Bakıya. Niyə bu hərəkəti eləmsən? Sən üç dənə gözəl balan var, bu üç balanı qoyub orada hara getmişsən? Xoş gəldim xanım, siz ondan soruşun ki, siz ona, sizdən artıq dərəcədə xahiş eləyirəm. Siz ona deyin ki, iki qızınız köçüktür. Siz onun xeyir işində iştirak eləmişsiniz. Kim qoymuyor? Yox, kim qoymuyor? Xoş gəldim xanım. Axı bu xanım sizin bacınız onunla bərabər gəlmişdi bura. Bir də reklamdan ayrılam. Mən dəhşət, mən şokdayam. Xoş gəldim, xoş gəldim. Gülnarənin qızıyam deyib studiyaya gəldi. Özü məni zibilliyə tullamaq istəyib. Aləm bir-birinə dəydi. Atmamışam ki, peşman da deyiləm. Mən ona sahib çıxmaq istəmirəm. Qadın da deməli ayaqlamaq istəyirsən sən onu. İlahə Gülnarənin qızıdırmı? Qızınızamsa da, mən bundan şəxsən utanıram. Nə olayım, xahiş edirəm sən. İmtina kağızı buradadır, orada hər şey yazılıbdır. Birazdan səni axtarıram da. Davam edirik əziz tamaşaçılar, aksiyalarımız var. Qeyd edeyim ki, Beynəlxalq Təhsil Mərkəzində aksiyalar davam edir. Türkiyədə övladlarınızın təhsil almasını istəyirsinizsə və uşaqlarınızın imtahandan nəticələri az olubsa, elə bax bu dəqiqə 051-401-4443-ə zəng edə bilərsiniz. Zob doktorumuz 9 iyul Qazax, 10 iyul Göranboy, 15 iyul Beyləqanda olacaq. Həftənin 5 günü Bakıda fəaliyyət göstərir. 056-603-81-82 əlaqə nömrəsidir. Bəxtiyar Hüseynov 16 iyulda Gəncədə olacaq. 055-694-4050 Travmatoloq ortoped doktor Mahmud Bilir 16-17 iyul Gəncədə olacaq. 050-994-98-90 əlaqə nömrəsidir. Aytən Əliyeva bizim kök hüceyrə üzrə mütəxəssisimiz. Bilirsiniz ki, Amerikada ixtisaslaşıb gələn bir kök hüceyrə uzmanıdır. Ona görə də dəri cavanlaşmasında bir nayihə kök hüceyrə edənə digər nayihə 50% endirimdir. Bir diz oynağına ödənişli kök hüceyrə digər diz oynağı hədiyədir. 050-677-0026 əlaqə nömrəsidir. Bu aksiyalar sizin üçün. Sabah nömrə 1 psixologiya mərkəzinə, əgər uşağınız autizmdə, nitqində, yaddaşında problem varsa, kəkəliyirsə, həm Qazax bölümümüz, həm Lənkəran bölümü, həm Bakı bölümündə sabah pulsuz aksiyalar olacaq. 051-563-0147-yə zəng edə bilərsiniz. Mətləb telefon xəttindədir mi? Gülnarənin məktubu yaddan çıxdı. Gülnarənin məktubu yaddan çıxdı ki, bu məktub... Həmən vaxt yazılmayıbdı. Yazan şəxslər, o qol da hamısı saxta. Mən ən nifrət etdiyim səsdir studiyada. Yəni, ən nifrət etdiyim, yəni, açıqcası, yəni özümü... Çünki mən konsantre ola bilmirəm. Lütfən, biz canlı yayımdayıq. Milyonlarla tamaşaçı bizi izləyir. Mətləb qaynınızdır. Düzdür. Qaynı mıydı? Boşanmışsınız xanım. Boşanmamışam. Mən onu qaynı saymıram. Saysaydım, bayısına dedi ki, əgər nizinin adını çəksən bizim evdə, şu an 40-ı çıxmamışdı. Əgər nizinin adını çəksən, bütün sirrə açılacaq. Hansı sirrə? Bilmirəm, onu xahiş edirəm. Yoldaşımın nömrəsi var. Çox iyi becərilikdir ki, hər iki, ikiniz də ikinci dəfə ailə qurmuşsunuz sizdə. O da ikinci dəfə ailə qrupdur. Bu söhbətin yeri idi, sizə lazım idi, o sizin bütün çirkəplarınızı açsın, siz onun çirkəplarını açasınız. Burada söhbət gəlirsə, şəxsi məsələləri burada açmağa gəlməmişsiniz. Kim evlənib, kim ailə qrupdur, onun nə dəxli var? Burada cinayət çatmır, o söhbətləri yoxdur bura. Bir dəqiqə, mətləb... Təkrar elədi. Fikir verdiniz, dayı başladı danışmağa. O da maraqlı şəxsdir də, o da maraqlı şəxsdir. Zəng eləsin, mənim yoldaşıma eləsin, qoşun telefonda, görün onun qardaşı tamam, onun nədir? Tamam, biz onu qoşacaq. Mətləb qardaş. Bəli, bəli.
Ölen sizin bacınızın oğludur, düzdür mü? Bəli, bəli, bəli. Onun ölümü sizi narahat eləmir mi? Mənim belimi vurub, qırıbdı o. Mənim belim arxadan vurub, o Nazim ki var ya atası. Aha. O eləyibdi, o eləyibdi. Mənim yani bacıma, o, ata öz oğlunu öldürüb mü? Onu mu demək istəyirsiniz? Xeyr, mən demirəm öldürübdü. Onu burada yersiz qoyubdu, çıxıb gedibdi. Mənim bacımın oğlu da düşübdü, gedibdi onun dalınca. O da gedibdi, o buradan bir qız qatmışdı. Gedib onu bıçaqlayıbdı. Bıçaqlayandan sonra da bu da tutub istəyirmiş ki, bunu tuta, verə polisə. Bu da qaçdı, gəldi bərdiyə. Bərdiyədə də onu tutdu yenə. Getdi şöbəyə girdi. Var, hamısı faktlar var. Ne nədi, nə iş gördü bilmədim. Vasif dedi ki, mən atamı qaytarmalıyam evə. Bunun bir dənə fikri oydu ki, mən atamı qaytarmalıyam evə. Dayı, vəssalam. Diz. Bəli. O oğlanın həqiqətən də belə deyək, boğularaq ölməsinə belə deyək, inanırsınız? Xanım, onu 5 dənə cavan oğlan üstünə düşsə ona heç nə eləyə bilməzdi. Yox, siz inanırsınız ona deyirəm. Xeyr, mən ona inanıram ki, o gedibdi orada, yatıbdı orada. Belə bir, tamam, yaxşı. Maşının bir içərisində su yoxdursa. Bəli. Akkumulyator yoxdursa. Akkumulyator yoxdursa. Xanım, bu necə zəhərlənib boğula bilər? Xanım, birinci bu. İkinci, bu uşaq bəli niyə soyunub yatsın ki maşının içində? Niyə çıplak yatsın? Çəkdik siqaretanı. Mən deyim də, xanım, o atasının qorxusundan getdi qaldı orada. Kim göndərdi? Bir ki, bunu prokuratura təyin edir. Mən onu ekspertizya təyin edir. Mən onu bilənmərəm axı. Mən prokuror deyiləm, ekspert deyiləm ki, onu təyin edirəm ki, bu nə cür olub, nə tamam, cür olub. Tamam, siz... Bir dəqiqə, siz adi bir insansınız. Mən də sizə bir adi insan kimi sual verirəm. Deyirəm ki, əgər bir maşının içində akkumulyator yoxdursa, bir maşının içərisində su yoxdursa, o maşında boğularaq zəhərlənib ölmək mümkündürmü? Onu mən, xanım, mən onu bilənmərəm, sizə qurban olum. Onu mən ekspert deyiləm ki, mən onu təyin edeyim. Allahına qurban olum. Özü şoförde. Bilmir ki, akım əsusuz maşı işte. Onda mən də fikirləşirəm ki, siz onu elə öyrətmişsiniz zəng kursunuz. Bəli. Siz niyə onu müdafiə edirsiniz? Bax, o sualı cavab verin. Ha, sən burada deyirsən ki, vicinə də deyil, deyinə də. Bura nədir ki? Siz niyə onu müdafiə edirsiniz? O sizin adamınız, ona görə. Mən bura gəlməmişdim, prokuratoriyaya da yazıb vermişəm. Onun söhbəti aydın. Yox, mən onun sizə sual verirəm. İndi elə kim bilir şərtə gəlib, bu verilişi tamam, də başqa cür verirsiniz. Bir dəqiqə, məni niyə şantaj eləyirsiniz? Bunların hamısı bir dəqiqə, bir saniyə, bir dəqiqə deyən, məni siz şantaj eləyə bilməzsiniz. Siz demirəm, niyə şantaj eləyirsiniz? Veriliş mənimdir, layihənin rəhbəri də mənəm, məni də şantaj edə bilməz. Siz tək məni şantaj eləmirsiniz, o günləri bir haqdan danışdım, ha. O bəzi insanlar vardı, burada işlərini müzakirə elədiyim, sonuna qədər getdiyim, düzdür, yaxşılıq elədiyim də şantaj, müzakirə etdiyim də, hadi yolunuz açıq olsun, yolunuz açıq olsun. Edir. İndi belə, sualıma cavab. Mikrofon verilib də. Bir dəqiqə, xahiş edirəm də, o tamam, siz mənə əlavə eləyin, mənə şantaj eləyin. Mən razıyam. Bir dəqiqə, mikrofonu yaxın. Gəlib verilişdə, o bir dəqiqə, mikrofonu. Mikrofon, bir dəqiqə. Qardaşım, mikrofonu mənə istəmirsə, sayma, mən mikrofonu yetər danışam. Bağla etibarı. İndi qardaşım, o dediyi var, o kişinin dediyi. O kişi ilə münasibətin necədir o mətləb, qayın? Mən heç kəsindən düşmək üçün eləmirəm. Əla münasibət. Mən hamı ilə münasibətim var. Bərdə rayonuna gir, Zümrxaş təndinə get gir, denən İsa kişi var. Hə. O nətər insandır, zəng eləb sağ. İsa qardaş, bir sual verim sizə. Ya Şirvanlıda, ya Dəymə Dağılda. Nə işlə məşğulsunuz? Mən Stalovada işləmişəm. Aha, yəni maşınınız var? Maşınım var, bəli. Sizə bir sual verim. Əgər maşında akkumulyator yoxdursa, su yoxdursa, o maşında orada yatıb qalanın zəhərlənib, boğulub, nə bilim, nəyə düşməsi mümkündür yayılır. Xoş qədəm xanım. Bir dəqiqə qoyaq. Maşının akkumulyatoru olub böyründə. Mən gəlməmişəm oraya, hamı gəlib, mən gəlməmişəm. Mən Bərdədə olmuşam. Uşaqlar da Bərdədə olub, ha, hamısı. Bu uşaqlar Bərdədə olubdur, Zahur da Bərdədə olub, bu da Bərdədə olub. Maşının akkumulyatoru olubdur, maşının böyründə. Maşının radiatoru olmuyub. Onun ustasını çağırın, həmən o
dediği oğlan var. Bağlayın etibarı efirə. Etibarı gətirin. Deyin etibar. Sən maşının orada yığdığın maşın nədir idi? 99 olub. Özə dəsən yəsi də polis olub. Maşının yəsi polis olub. Aha, deməli bağlayın etibar. Bircə dəqiqə Diyanın etibarı bağlayaq efirə. Çox maraqlıdır. İddia edir İsa kişi də ki, radiator olub maşının böyründə. Maşın sürənlər, radiator maşının böyründə. Sən bir sual deyirəm. Mən bir şey başa düşə bilmirəm. İki dənə məsələ var, anlamaq mümkün deyil. Deyir, böyründə odur ki... Ay, Xoşqədəm xanım. Bunun mikrofonun daşı olmasa. Ay, Xoşqədəm xanım. Ay, Xoşqədəm. Niyə görə? Bu mikrofonun daşı olmasa. İşləyə bilər. Yox. Sujetimizi izləyək. Etibar xəttə bağlanır. Ata iddia edir ki, mənim oğlumu öldürüblər və öldürən şəxslər də mənim oğlumun xalasının oğludur. Çox ciddi ittihamdır. Hətta Zavru defirə bağlayaq. Vermisiniz də Zavrun da nömrəsini verin. Dayı isə bağlandı defirə ki, Nazimi çıxardın oradan. Çünki deyir, orada oturmağa layiq deyil. Zəng vuran dayı, niyə və burada eləşənlər hamısı deyir ki, o özü ölübdür. Heç olmasa desinlər ki, biz bilmirik, uşaq dünyasını dəyişir. Niyə deyirlər ki, o özü ölübdür? Demək, bunlar ona inandırmaq istəyir. İkinci də Nizaminin 29 yaşı var. Mən bilmirəm, niyə atası da onun yanına düşüb gəlibdir orada. Elə 29 yaşında siz az qalın. Mən gəlmişəm, heç mən bunu gətirmirdim. Gələrdi, özü əyləşərdi, özü danışardı. Onun 18, 15, 13 yaşı yoxdur, yetkin insandır. Mikrofon. Burada kim bura çıxırsa, aparıq söhbəyə verməlidir. Dönən mənə aparıq, bilmirsiyə. Niyə? Bilməm, niyə çıxırsan ora? Niyə? Bilmə, axşam maziyyətkən ki, bilmirsiyə. Şikayət eləmişəm. Dur, gəl bura. Ay, Xoşqədəm xan, onun 29 yaşı var. Mənim uşağımı, siz uşağınızı müdafiəyə belə gəlməyiniz şübhəli gəlir mənə. Şübhəli gəlir. Bunun polisi var, bunun prokuraturası var, eksperti var. Mikrofon şəkilləri var. Gedin çıxardığında arxasında gizlənməyə mikrofon verin. İkinci bir mikrofon verin ora. Hər dəqiqə burada hüquq mühafizə orqanlarının bəli, siz onların arxasında gizlənməyə niyə çəkmirəm ki? Söhbəti burada açılış var. Getsinler çıxartsınlar. Siz cəmaatı burada dərs keçmirsiniz. Jurnalistin işi araşdırmadır. Niyə? Çünki Nizami, ay Xoşqədəm, Nizami iki dəfə danışdı. Birincidə dedi 10 manat söhbəti, sonra dedi ki 100 manat olubdu, nə bilim qumar olubdu. Yox, mən Nizamidən deyirəm. Nizami danışmır. Nizi onu Nizidir, hə. Bəli, niyə o danışmır, niyə atası danışır onun əvəzində, niyə o... İkisi bir yerdə gəlib. O yetkin insandır. Qoy, Nizə cavab verir. Bir saniyə. Nə deyirsən oğlum? Müəllim, neçədən ədə verilişlərə getmək olar? Elə hər dəfə çıx verilişə, Elə mən də onu deyirəm ki, hər dəfə atanızı yanınıza salıb niyə daşıyırsın verilişlərə? Mən bura gəlmirdim. Özünüz gəlmirdim. Qardaş, mən uşağı heç ədə boşlamıram. Özünüz danışırdı, niyə atanıza əzəcək? Onu görə ki, onlar hədəliyib onu. Onu mən yanıma boşlamıram. Polisə də şikayət verməyim. Prokuraturaya da verməyim. Bu, hökumətdən qorxursa, nəşənətə satır. Siz qorxursunuz. Məndən qorxursunuz, nəşənətə satır. Burada yazılır, bunların hamısını gəni qoyacaq prokuratura. Siz deyirsiniz ki, Nizamini özünüz yalnızdan buraxmırsınız, qorxursunuz, nəsə olar? Buraxmıram. Bax, eləcə də bax, bu kişinin də oğlu rəhmətə gedibdir. O da ona görə haqqını tələb edir. Onu nəyə polisə verirsiniz? Mən... O oğlunun ölüsünü axtarır. Ana tərəfindən uşaq evinin qarşısına atılan 3 uşaq. Deyir ki, durun burada gəlcəm tez. Getdi, maşına mindi, getdi. Xoşqədəm Hidayət qızı həmin ananın axtarışına çıxdı. İlahi, necə anad, necə qadındır? Birazdan səni axtarıram da. Təşəkkür edirəm hər kəsə. Baş sponsorumuz Batı Göz Klinikasına təşəkkür edirəm. Qurban bayramı ilə bağlı çox böyük iyul ayının sonuna qədər aksiya var. Tələsin 10 manata müayinədən 60 yaşdan yuxarı bizim yaşlı insanlarımız müayinədən keçəcək. 073-310-40-33 bu arada icbari sığorta da Batı Göz Klinikasında var. Deməli, Medera Hospitalına təşəkkür edirəm. Əl Osman Qədimbəyliyə zəng edib qəbuluna düşmək istəyənlər
055-296-66-68. Nömrə 1 Psixologiya Mərkəzində ayın 16-sı iyunda Qazaqda da Əli Nağıyev bizim dəyərli psixologumuz, Lənkəran bölümümüz Qazaq və Bakı bölümümüz Sabah işləyir. İş başındadılar və pulsuz müayinələr davam edir. 051-563-0147. Aytən Sonsuzluq Mərkəzində 2500 manata dərman daxil. Aksiyalarımız davam edir. 10 il, 20 il, 30 il sonra anı ola bilərsiniz. 050-455-82-82. Gəncə İstanbul Genetik Klinikasında ana bətrindəki dölün genetik və irsi keçinin təyinini istəyənlər 050-885-7007-yə zəng edə bilərlər. Qubaşı Ataq Turskavet Sanatoriyasında həm səhətinizlə, həm istirahətinizi edə bilərsiniz. Müalicə alına bilərsiniz. 051-226-52-33. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin. Uşaqlarınız imtihandan yaxşı nəticə toplamayıbsa, Türkiyənin ən məşhur universitetlərində təhsil alın. 051-401-44-43. Zob doktorumuz cərrah endokrinoloq Sabah Qazaqda olacaq. 10 il Göranboy, 15 il Beyləqanda olacaq. 056-301-82. Uroloq, androloq Bəxtiyar Hüseynova müraciət etmək istəyənlər 055-694-4050. 16 yılda da Gəncədə olacaq. Travmatoloq ortoped doktor Mahmud Bilirə müraciət etmək istəyənlər diz, burç, çanaq, çiyin, endoprotez əməliyyatları, serebral iflac əməliyyatları istəyənlər müraciət edə bilər. Bu arada 16-17 yılda Gəncədə olacaq hocam. Zəng edin 050-994-98-90. Aytən Əliyeva kökücəyri üzrə mütəxəssimizə təşəkkür edirəm. Amerikada ixtisaslaşıb gələn bir mütəxəssimiz Beynəlxalq kök hüceyri sertifikat sahibidir. Dəri cavanlaşmasında bir nayəyə kök hüceyridənə digər nayəyə 50% indirim. O cümlədən bir diz oynağına kök hüceyri edirsiniz ödənişli. Digər diz oynağı hədiyə edilir. Nə edin? Tələsin. 050-677-0026 əlaqə nömrəsi. Və çox ciddi bir ittihamdır. Çox ciddi bir ittihamdır. Amma... Bəlkə 25 yaşında oğlan ölüm. Buna da gəzir. Yox, hoşçakalın. Ha, burada paradokslar çoxdur. Bu yoldaş deyir ki, bu Bakının məşhur Babək prospektində olubsa. Burada metrə orada kameralar var, görüntülər var. Digər tərəfdən orada... Akranlar var. Bəs siz indiyə qədər necə övladınızla bağlı bir şəkillər, zatlar bunlar. Bura gələnlərin hamısı hər dəfə gətiriblər. Heç bir şey yoxdur. Burada oturanlar var. Gözəl xanım sonra... Ki, bəli, bu onların hamısının əlində şəkillər var. Əlim, maşın içindəki şəkil məndə var. Ama o böyründəki göğərçi şəkil vermədilər mənə. Qısasında yarası var, onu vermədilər mənə. Aldı bəyim. O bir şeylə vermir mənə. Otur. Nəzədəsi, yəni döyülmə ilə bağlı? Gəl belə eləyək. Efirə bir nəfər də bağlanacaq. Heç siz də deyəsən, nə bilmiyim, mən heç... Yox, ümumiyyətlə, xoşqanım, bu kişinin şeyi başqa şeylərə qarışır. Mən səyəm, dəliyəm, anormalam. Elə həyatda ən səbi adam bir mənəm. Mənim oğlum ölməlidir. Yox. Düz deyir, ölməm. Kimsə əgər sizin dediklərinizdə faktdırsa, həmin şəxslər əgər faktdırsa, bu sözləri mən demirəm, bu sözləri bu şəxs deyir və çox ciddi ittihamlardır. Əgər bu ittihamlar doğrudursa, ən ağır cəzasını almalı. Xoşqədəm xanım. Xoşqədəm xanım. 4 il bundan qabaq polisdə də olmuşam, ekspertdə də olmuşam. Araşdırın, bugünkü gün mən hazıram. Mənim günahım varsa ömürlük məsuliyyət verməyə bugün hazıram. Mən istəyirəm, bizi izləyirlər Bərdədən bu hadisəni bilənlər. Bax, anonimlik qorunur. Bizimlə əlaqə saxlayın. Bir nəfər indi xəttə qoşulacaq. O xanım ki var idi, yaşayırdınız. O xanımla indi bir yerdə ayrılmışsınız. Bəli. O da gedib, da onda üçüncüdür. Mən bir şey üçüncü deyim ki, amma o rəhmətə gedən uşağın dayısı ki zəng vurmuşdu. Mən şəxsən düşünürəm ki, o heç dayı sözü deyildi. O heç, o əgər öz bacısını sevsəydi, rəhmətə gedən bacısı oğlunu sevsəydi... Bağlayın, həyat yoldaşı nefirə bağlayın. Sözləri burada danışmazdı. Həyat yoldaşı nefirə bağlayın, amma ona qədər mən bura bir nəfəri dəvət etmək istəyirəm. Etibarı niyə bağlamadın? Mənim ki, çox dəyərli bir insandır. Etibarı bağlayın, desin də nə var hamısın düzü. Tamam, bağlayırıq. Bircə dəqiqə səbirli olun. Sən qəşək bilir hamısın. Səbirli olun. Bu arada mən yadımdan çıxdı, qoy mən bunu tez bir nəfər gələcəkdi efirə. Ha, gəlsin o sonra. Gəlsin. Yenə də Beynəlxalq Təhsil Mərkəzi etdiyin edibdi. Çox böyük bir işə imza atıbdı. Mən sizə təşəkkür edirəm, amma öncə gəlin sujeti izləyək. Thank you.
tanıdınız. Ya o sujette intikamla ben birbirimizin yüzüne baktık. Çünkü bizim şehidimiz Babek'imizin, kahraman Babek, polkovnikimizin kardeşini ben gördüm orada. Allah bütün şehitlerimize rahmet eylesin. Allah bu torpaq uğrunda canını feda eden bütün şehitlerimize rahmet eylesin. Gazilerimize can sağlığı versin. Ali baş komandanımızı korusun. Milletimizi, ordumuzu korusun. Bugüne şükürler olsun ya Rabbim. Ve bugün bizim şehidimizin kardeşi stüdyomuzdadır. Gelsin kardeşi. Alkışlarla davet edirəm. Hoş geldiniz. Sağ olun. Çok sağ olun, minnettarım. Teşekkür ederim. Biz de teşekkür ederim. Siz bizim başımızın tacısınız. Ben her defa danışarken şehitlerimizden, Qarabağımızdan ben kövrelmeye bilmiyorum çünkü ben Qarabağda doğulmuşum. O torpaqlarda ben uşaqlığım, hayatım, her şeyim. Ya benim orada babam, nenem, benim orada emilerim bastırıp, kardeşimin mezarı var. O mezar, o torpaq, o uşaqlığımın keçdiyi torpa uğrunda Babek kimi oğullar, kardeşlerimiz, atalarımız canını feda edin. Başımızın tacısınız. Ben doğusundum, dayı danışabilirim, sen danışın. Bəli, biz de bütün şəhidlərimizin ruhlar karşısında baş əyirik ve qazilərimizin can sağlığı. Bizim değerli kardeşimiz bize müraciət etdi. Biz onun müraciətinə əsasən imtihandan keçirdik ve nəticəsinə uyğun olarak da ve öz istediği universitet ve öz istediği ixtisas, istəyirsiz onu özü desin, hansı ixtisas istəyirdi, hansı universitet istəyirdi. Biz de yani onların arzusunu yerine getirdik. Mən Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdim. Onlar da orada imtihan verdim. Çox sağ olsunlar, onların köməkliyi ilə istədiyim şəhər, istədiyim universitetə qəbul olundum, istədiyim peşəyə qəbul olundum, kompüter mühəndisliyinə. Bunun üçün Beynəlxalq Təhsil Mərkəzinə və Ramal bəyə minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Əmsinin yani, ürəyi, mən, hamımızın ürəyi. Bəli, mən Babək Səmirlinin şəhid polkovnikinin böyük kardeşiyam. Siz mənə də duyğulandırdınız, amma mən özümü toparlayıram. Biz indi, onsa hər gün o bizim ürəyimizdədir, qəlbimizdədir. Mən Beynəlxalq Təhsil Mərkəzinə dərin təşəkkürümü bildirirəm. Nəyə görə? Biz tanış olduq, oğlum imtihan verib. Nəticələri var. Lakin seçim edə bilmirik. Sosiolojik cəhətdən, yəni insan toplumu, hansı şəhər olsun, bizə uyğundur, uyğun deyil. Təhsil pulu var və s. və ilaxır. Beynəlxalq Təhsil Mərkəzində Ramal bəylə mən tanış olandan sonra oğlumla söhbətlər elədi və oğlumla elə psixoloji bir mənəvi söhbət elədi ki, oğlum öz istəyini, ürəyini ona açdı. O da çox sağ olsun, böyük dəstək verdi. Mən Azərbaycan gənclərinə, həmin gənclərin valideynlərinə xahiş edirəm. Doğru düzgün seçim etmək istəyirsinizsə, Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin. Halal, çox sağ olun, çox sağ olun. Mən bir belə deyək, həqiqətən də çox belə sizə təşəkkür edirəm ki. Çox sağ olun. Siz bu günlər gəlməyə də bilərdiniz, çünki yəni dedim, axı siz bizim başımızın tacısınız. Bu aileler bizim başımızın... Ama siz de zahmet çekirsiniz, siz de bizim, xidmət göstərirsiniz. Yox, yox. Ben sizin xidmətiniz daha büyüktür, kardeşim. Sizin xidmətiniz daha büyüktür. Bizim xidmətimiz onun yanında zərrə qədərdir.
Vətən uğrunda can vermək, torpaq uğrunda can vermək hər insana bir nəsib olmur. İki, hər insan o cəsarətə, o böyük ürəyə sahib deyil. Bu belə. Siz başımızın tacısınız. İnanıram ki, bizim Beynəlxalq Təhsil Mərkəzi burada oldu olmadı. Yəni, indi ola bilir də, bu günləri buradadır, sabah olmaya bilər. Xahiş edirəm, mənə onsuz da xahişə ehtiyacım yoxdur. Həmişə mənə bilgi ver, görüm nə oldu, nə tər oldu, nə nədir. Özüm də Türkiyəyə gələndə görüşəcəyəm. Başqadan, hamısından görüşəcək. Onu da verin. İlk kəlmə, son söz deyə bilərəm. Buyurun. Mən Ali Başkomandana dərin minnətdarlığımı bildirirəm. O hamımızın Ali Başkomandanıdır. Qardaşım şəhid polkovnik, şəhid olduğunu ikinci həftəsində onu zəfər ordenindən təqdim elədi. Bizim ailəmizə. Allah çox sağ olsun. Millətimizi qorusun. Mehriban xanım bizlə maraqlanıb, Mehriban xanım bizlə çox diqqətə göstərib bizi ailəyə. Mən yəni dünən burada minnətdarlığımı bildirmək istəyirəm. Çox sağ olun. Dünən mən burada bir çıxış elədim ki, yəni biz elə bir ali baş komandana, elə bir prezidentə sahibik ki, çox ölkələrdə İnsanlar dua edər ki, istəyər ki, elə bir prezident olsun. Arzu edər. Amma o çətin məsələdir. Çətin məsələdir. Elə siz müharibədə özünüz də hamı milyonlar şahid oldu ki, bizim prezidentimiz lazım olanda prezident, lazım olanda ali baş komandan, lazım olanda jurnalist, lazım olanda sadə vətəndaş, diaspora və sayır. Bütün vətəni üçün canını fəda etdi. Yuxusuz gecələr, amma zəfər bizim oldu. Ali Başkomandanımızın sayəsində. Bu belə. Amma həm bu baxımdan, həm bugün Azərbaycana gələn biraz öncə bir Rus vətəndaşı deyir. Deyir, Azərbaycana daxil oldum, elə bildim ki, Avropa, hansısa Avropa ölkəsinə getdim. Bu bizim Ali Başkomandanımızın, prezidentimizin sayəsində. Və hər birimiz də onun adına və fəaliyyətinə layiq olmalıyız. Allah Ali Başkomandanımızı qorusun, millətimizi, ordumuzu və sizin çok kimi oğulları qorusun. Alqışlayaq. Babək qardaşımızın ailəsi, polkovnikimizin ailəsi, Babək qardaşımızın timsalında bütün şəhid qardaşlarımızın, atalarımızın ruhu şad olsun. Təbrik edirəm. Alqışlarla yola salaq. Sağ olun. Çox sağ olun. Buyurun. Vallahi belə qürur hissi yaşayıram. Belə qəhrəman, igid oğullarımızı, onların ailələrini görərkən. Sonra da öncə mən bir şey, başqa bizim təşəkkürümüz yoxdur. Mən bu, indi telefon xəttinə bir nəfər bağlanır bu ölüm hadisəsi ilə bağlı. Açıqcası özüm də həftə sonu istəyirəm bir Bərdəyə gedəm. Mikrofon. Nə etdim mikrofonu? Hara qoydum? Alın, məktub. Sizin yoldaşınız dəstəkləmir demək sizin bu addımınızı. Bəs bu nə məsələdir? Bəs qardaşı niyə belə eləyir? Dünən buradaydı Elmin müəllim. Qoy mən açıqlayım da burada. Həmən bunun bir dənə oğlu var. Barbatdan. Barbatdan. O birisindən mənim üç... Qoy açıq deyim, açıq söhbətimdir. Deyin, deyin. Mənim onlara münasibət bir 5 il, nədir, 10 il bundan qabaq. Bir aramızda bir daha bir fikir şey olub. Bunlardan tutarmışam mən. Özü mənim doğumda xalam oldu. Bax, mətləb. Bəs o mətləb öz bacısından... Bağlayın, həyat yoldaşını efirə bir onu deyirəm, saniyə. Mən əgər mətləb, sənin bacın oğlu ölübsə, sənin bacın oğluna, niyə bacına deyirsən ki, nizin adını çəkmək bütün sirələr? Bir saniyə, Diyanın həyat yoldaşını efirə bağlansın. Bəlkə mənim oğlum elə bir iş törədib ki, bundan başqa mənim üç dənə qızım var. Onu gəlib öldürəcəklər. Bu silah deyir də, qardaş bizə. Mən də bilim ki, bunlar deyək, kim cəhətdir? Bilirsən, bunlar pis adamlar.
adamdır. Məsəl üçün, sən deyirsən, nə bilim, narkotik. Niyə qoyursan oğlun durub otursun onlardan? Bizi yaradan Allah. Deyirsiniz, münasibətiniz yaxşıydı. Demək, sən də bir yolu gedirdin. Oğlum görəkdir, mənlə Bakıda yaşayıb. Gəlir Nərimanovdan soruş, mənim oğlumun xəsiyyətini, mənim xəsiyyətimi. Sən deyirsiniz, oğluma qədər siz dostuydu, nə Bakıda, fər oldu? Mən bir dənə qarışıq ayaqlanmamışam. İndi kim nə deyir, mən deyirəm, mən səhvi adamam da, qardaş. Mən səhvi adamam, pis adamam. Mənim oğlum niyə öldürürlər? Sadəcə o dayıya aib olsun ki, o belə bir sözdür. O dayı deyil, o dayı deyil. Nazim bəy, gedin kətdən soruşun, xahiş edirəm, kətdən maralanın, damada maralanın. Sizin səhvləriniz var, sizin səhvləriniz var. Mənim səhvim 100-100-dür. Amma şu an ölümün kim eləyib mən? Dədəsiyəm, mən eləmişəm. Nizami, səndən bir şey soruşum. Bu oğlan rəhmətlik narkotik istifadəçisi idi. Vasif. Görməmişəm. Fəlsəfi cavab. Olub. Yalan danışma olub. Özə bu verib. Sizin oğlunuzla münasibətiniz pis idi, düzdür? Necə? Münasibətiniz oğlunuzdan yaxşı deyildi. Onlar sizi mənim, buna ittiham edirlər, düzdür? Bəs siz qızlarınızın... Birinə mən sürmüşəm. Bəs sizi niyə ittiham edirlər qızlarınızın toyunda iştirak eləməmsiz deyə? Necə? Qızlarınızın toyunda, qızım biraz hündürdən də. Aile işini biraz çox uzun, mən burada epilə işini dəndirmək. Aile problemi istəmirəm, mən qızlarımla mənlə danışır, qızlarım yandayam. Gecə saat 2-də ailənin uşağı döyüb yola salanda. Gecə saat 2-də, 3-də ailənin uşağı yola salanda mənim xalamdır. Mən gedib götürüb gəlirdim bizə. Yaxşı eləmişim, nərlə. Hara yola salırdı ki? Bir dəqiqə, Emir bəy, hara yola salırdı ki? Döyüb, içib gəlirdi, yola salırdı ki, çıxın evdən. Mən oğlan gəlib aparırdı. Demək olar ki, bütün Bərdədən yığırlar ki, o çox bir içki düşkünü olubdur. Bugün də... Mən qardaşımdan da yaxın o xalam oğlundan olmuşam. Xoş gedə qalın, sual ver, içki düşkünü olan adam. Sən evinə qəndi, unu kimi alıb gətirir. Mən oğlan. Bu sandıqda qəbir daşı düzəldirdi. Mənim əli pulun oynayanda bunlar sor, dilənirdi. Nədən gəlin soruşun? Yaxşı, qəbir daşı düzəltdi. Ayıb deyil ha. Bağladın sıfamı bağlayın. Mənim pulum olanda bunlar dilənirdi. Hakim, mənim pulum olmuyor. Ver, ver, kasıb olmuşam. Belə hissi yalancı da olur. Xoş xanım. Əlaqə nömrəsini deyin xanımın mənə. Bərdədən gəlin maraqlanın. Kim nədir, kim nədir, hamısı sizə çıxar. Mən ailəmlə dalaşsam, mənim oğlum ölməlidir. Mənim günahım var, deyir günahım var da, düzdür. Mənim günahım var, tutulmağa razıyam. Niyə göndərdin Bakıya? Əlaqə nömrəsini verin Nizaminin həyat yoldaşının. Düzgün həyat tərzi sürməmisiniz siz. Bu oğlan öldü vaxtda. Amma siz də düzgün insan olmamısınız da. Oğlunuza düzgün sahib çıxa bilməmisiniz da. Alo, bir saniyə, bir saniyə. Alo. Alo. Əli, icazə verin. Alo. Bəli, bəli. Bəli, xoş gedim xanım. Səbinə oldu da adı. Səbinə xanım. Bəli, bəli. Qardaşınız bağlandı, nələr danışdı? Mən şokdayam yəni. Qardaşım danışdı, İsa danışdı. Siz qadınsınız, qadın, qadın, qadın. Siz evinizdə həyat yoldaşınızla yox, mənimlə danışırsınız. Və milyonlarla tamaşaçı sizi eşidir. Ayıbdır. Uydurub, hər söz danışma. Bəri başdan gələn kimi dedi ki, Nazım qız qaçırıb, Vasif oğurluq eləyib. Sadələn oraya çıxıb ki, uşağının ölümü ilə bağlı. Həyat o, Nazım 5-in alıb, 3-in alıb. İstiyə nə? O birisinə nə? 5-in aldı, 3-in alıb. Səbinə xanım, mətləb. Səbinə xanım, mətləb sizin qardaşınızdırmı? Bəli, qardaşımdır. Münasibətlərin bəli. Necədir? Yaxşıdır. Yaxşı, ölümünə acıyırmı oğlunun? Acıyır. Yaxşı, indi bu adam niyə bağlanıb yalan danışsın? Yalan danışdım. Mənim uşağım öləndə söz söhbət dedilər ki, bu bir iş bağlansın, biri ölübdə, o birisi bacım, balası ölməsin. Üç dənə qızım var, onun bir dənədir. Hamısı dedi ki, onunki bir dənədir. Mənimki üç dənə qızım var dalda. Yəni, nəyə görə deyirlər? Desin ki, axıra kimi get bu işin dalınca. Qardaşımdır, ürəyimdir, canımdır. Desin ki, axıra kimi get. Niyə deyirsən onu studiyadan çıxardın? Qardaşım, niyə deyirsən studiyadan çıxardın? Gəlmişəm, xoş gedəm xanıma müraciət eləməyə. Yox, müraciət eləmişsiniz. Təbii ki, biz də bunu araşdırırıq. Bərdəyə də gələcək, olacaq orada. Amma sizə bir daha sual verirəm. Sizə. Siz həyat yoldaşınızla
Eyni fikirdəsiniz ki, oğlunuzu bax bu ailə doğmaca bacının oğlu öldürübdü. Bəli, bəli, öldürüblər. Bax, telefon şeyinə bir də qulaq as, bax, səs yazmasına. Bir də gör Vasifə nə deyir. Mənlə tez-tez əlaqə saxla. Mən onu eşitdim, başım havalandı. Nəyə görə tez-tez əlaqə saxla? Desin ki, səni atan axtarır, məndən əl çək. Məni atan polisə verir, məndən əl çək. Get Vasif, çıx get, məndən yıxanı tutar. Get hara getsən get. Niyə o sözü demirsiniz? Niyə o sözü demirsən? Niyə o sözü demirsiniz? Niyə deyir ki, məndən tez-tez əlaqə saxla? O bir xalam oğluna gəlir, mən... Onun uşağına mən yəyəm, çıxmalıyam, öz çıxsın, nə yəyəm, uşağına yəyəm. Həyat yoldaşının, yoldaşınızın qaçırtdığı qadını bıçaqlaması doğrudur mu? O vaxtı uşağım hə, oldu. Mən yalan demirəm, oldu. Elə belə oldu, uşağım qaytardı. O da həyatdır. Ah, xoş gedəm xanım, həyatdır. Hər ənin bir cürə həyatı var. Valla heç nə, mən sizə belə nə deyim. Yox, onun üstündə olmayıb. Elə belə elədi, ondan sonra nələr, bir il sonra Vasif atasını da götürdü, gəldi evimizə. Bir ildən sonra Nazim ona dedi ki... Mənlə tez-tez ağaqə saxlamaq demək, cinayətkar olmaq deməkdir. Baxın, bir dəqiqə, yoxsa... nəysə, etibarı bağlayın. Aydındır xanım, aydındır. Nəsə sözüm var. Mənim onu yoldaşım dedi, onu biraz taklayım. Onun anası havalanıbdır, bana sülüf. Onun anası havalanıb, mən onu qınamıram ki. Yəni, deyirsiniz, hansısa psixoloji problemləri var? Bəli, var da. Gecə səhərə qədər qəbirsanlıqda yatan adam nətər olar? Onu yoxlamağa göndərmək lazımdır. Da, onun psixi durumunu qiymətləndirmək. Xoşqalam xanım, sizə qurban olun. Ay millət, bu ehtibar, mənim oğlum psixə gəlibsə, axran var orada, düzdür mü? O boyda servizin axranı var. Bu axran deyir, mən vasibi görməmişəm. Bu... İndi bağlamışıq da bir dəqiqə efirə bağlamışıq. Bir dənə üzr istəyirəm Xoşqalam xanım, mən bir dənə sual vermək istəyirəm. Rəhmətli öldüyü gün siz haradaydınız? Bərdədə. Siz o da Bakıda Babə Əfrasi. Sübut var buna. Bəli. Hansı sübutun? Özü vağzada çıxıb gəlir Bakıya. Vasifə demir ki, mənə pul göndərmədi, biz vağzada çıxıb gəlir. Xoşqadan qarım, onlar bir dəqiqə. Mən qaz pulu yığırdım. 450 dənə də abonentim var. Maa səhər-səhər saat 10 tamamda zəh gəldi, Meytili kəndində. Həmən gün tabelə qol da çəkmişəm. Bərdədə işdə, qaz dairəsində. Qol çəkib çıxmışam. Var mı əlində elə bir? Var, Bərdədə var. Aydındır, onu. Həmən günü Meytilidə mən kətdə qaz pulu terminal vırırdım, çek paylayırdım. Qardaşım Zaharla ikimiz, bir mənim maşınımla. Zəh gəldi ki, onda xalam oğlu zəh vurdu ki, maşında yuxarıdan boğulub, ölüb. Həmən günü də saat 11-də yığışdıq, getdik Vasifgilə. Yaxşı, mən Bakıdaydım sağ. Səhər saat 9-10-da Vasifgildə nətər oldum? Samolyotum var mənim. Xoşqədəm xanım, yaxşı. Xoşqədəm xanım, niyə maa deyirlər ki, niyə maa deyirlər ki, bura gəlmə. Səni suanın meydin göndərir, bizi tutacaqlar. Niyə deyirdiniz? Bax, özə mənim qardaşıma, xaş edəm. Kim deyib onu? Qardaşıma deyiblər, bilmirəm, da yenisi xaric edin. Kim, siz elə bir qoşun, söz demişsiniz. Yaxşı, bir dəqiqə, qardaşını da qoşun efirə, bircə dəqiqə ona qədər mən istəyirəm ki... Ay, müəllim. Gəlsin də, vallaha da. Kamera var da, maşınlar da düşə bilər. Kamerada maşınlar da ola bilər. Kamera var. Bircə saniyə. Bir dəqiqə, Diyanın, xahiş edirəm, bağlayın, qardaşı da efirə bağlayın və bu məsələ ilə bağlı xəbəri olanlar bizimlə əlaqə saxlasınlar. Keçək Gülnarə xanımın məsələsinə. Qızını, üçüncü qızını axtarır və İlahə də deyir ki, mənəm. Məktub gəldi, mən baxdım bu məktuba, elə ilk sualım bu oldu. Bu məktub 20 il əvvəl yazılıb, 23 il əvvəl yazılıb, eyni Günay xanım kimi. Birdən mənə dedilər ki, yox, Xoşqədəm xanım, burada bir məsələ var və açıqladılar. Ay Gülnarə. Gülnarə də gərək mən bu günləri bizim efirimizə, deməli, Bliss Diamond Moskva ünvanından hər gün bir dənə mənim üçün komplekt, qızıl brilliant göndərəcək ki, sizə mənə vermirik, sizlərə təqdim edirəm də. Deyir ki, bijuteriya ilə çıxma, qızıl brilliantla çıx. Baxdım, Gülnarə xanım bütün qulağındakı bijuteriyaları zadı hamısını çıxartdı. Bütün qızıllar, brilliantlar sənə qurbandır, Gülnarə. Geçsinlər, Bliss Diamond'da, Moskva Ünvermanında yerləşir. Ən gözəl, keyfiyyətli brilliantlar, qızıllar, bütün problarda. Hamısını oradan əldə edə bilərsiniz, özə cibinizə uyğun. İndi mən deyə bilmərəm onlara sənə qızıl filan gətsinlər. Qızın tapılsa, bu DNK-nın cavabı çıxsa, bir dənə ilahə hədiyə alar.
He, ilahi, mikrofon... Kime? İlahi. Gülnare'ye. Niye? Niye, ne olsun ki? Sevinsin de, kalbi... Yok, kim almalıdır? Hoş gördüm, hanım. Anam almalı. 60'dı ben ona göre. Necə? 60'dı ben ona göre. Çok güzel. Çok hala. Mən hədiyə alsam öz anama alaram ki məni bu boyda vaxtacan gətirib çatdırıb. Yəni o ana sizi atlayıb. Gülnarə. Sustu nə? Ha, Gülnarə xanım, sizin bu sözləri eşitməyinizi istəmirdik biz. Yox da biz ağ elədik də, da dedi o bayaq ona bir iki kəlmə xoş söz dedi. Bir Allah verdisə mən də gümana gəldim. Heç kəsə cavab qaytarmayacam. Kağız gələndən sonra denə brilliant qızıldı. Üzr istəyirəm. Denə tezi gəlməyincə mən onunla rastlaşıb üzə gəlməyəcəm. Nə də ona bir kəlmə olsa da olmasa da mən ona ağdan qara deməyəcəm. Alnını öpüb girmitcə də. Mən eşq edim. Mən artıq siz ancaq Əliyə cavab verin. Deməli mikrofonu bir dənə götür. Dilarə xanım. Mənə doğrunu deyin. Mən özümə güvənirəm ki, məktubun hansı bu yazılar doğrudur. Mənim deyil. Bir saniyə, ay Gülnarə, bu məktubun hansı doğrudur? Xoş qədəm xanım. Bu yazıbla, yoldaşım yazıb, orijinal kimi də. Bunu kim yazıb? Onun, o gedib ora. Xanım, bu yeni yazılan məktubdur. Bunu kim yazıb? Yox. Bunu kim, siz vermişsiniz, deyil mənə? Mən vermişəm, amma bir yerdə idi kağız, vermişdim mənə yoldaşım. Qoymuşdum şifrələri. İki məktubdur, evdə yazılıbdır. Amma xanım deyir ki, bunu az qala elə özümdən şübhələndim. Elə bildim ki, mən yazmışam. Vallah, nə tər oldusa. Mətin Ümühan, indi oxuyum. Əsil məktub oxuyuram sizə. Əsil məktubu. Qoymuşdum şifrələri. Bircə saniyə, icazə verin Dilarə xanım. Əsil məktub budur. Bu da onun içində olub. Xanım bilmir ki, bunu kim yazıbdır. Neysə. O mən... Üzür istəyirəm. Bir də, xanım, icazə ver, icazə ver. İcazə ver, icazə ver. İcazə ver. 17 iyun 1999-cu il tarixdə doğulmuş qızımı yaşayış şəraitim və onu saxlamaq imkanım olmadığına görə körpəni Pənahova Dilarə Ələkbər qızına bağışlayıram. Bu məktubda kimə bağışlayıb? Familə. Fərhada, Pənahov Fərhada. Amma məktubun əslində Pənahova Dilarə Ələkbər qızına bağışlayıram. Körpəyə qarşı gələcəkdə heç bir, yenə heç nə yoxdur. Mən yenə yazıb, imkanım olmadığına görə Pənahovlar ailəsinə bağışlayıram, tarixlər də fərqlidir, körpə qıza qarşı. Sonra Həkimova Gülnarə Yasin qızı. Məktubda da, sonunda da bu yazılıbdır. Həkimova Gülnarə Yasin qızı. Əsl məktub budur, əziz tamaşaçılar. Bu qadın, indi bilinmir ki, bu hansı Gülnarədir? Doğru mu yazıb, yalan mı yazıb, kim? Bu bilinmir. DNA testi verilib. Birinci gün bizi izləyin, davam edirik. Axtarışlarınız və qarşılaşdığınız bütün problemlə bağlı. Hara gedəcəksiniz? Təbii ki, sən axtarır, amma gözəl bir həftə sonu diləyi ilə. Allah əmanət olun.